Okey, yavaş-yavaş başlayalım da. Necəsiz uşaqlar? Yaxşı. Deməli, tapşırıqlara baxa bilmisiniz. Belə gördüyüm qədərlə yazmısınız. Yəni pis deyil. Overall-da ümumilikdə yaxşıdır. 26 sualdan 23-ünü Rafiq yazıb, 19-unu Rəşid yazıb, 10 dənə də Ayan yazıb. Amma Ayanın səhvləri çoxdur. Və uşaqlar, mən bunu keçəndə heç deməmiş ola bilərəm nəyi? Bəzi hallarda səhv yazmağın özü belə yazmaq sayılır mənə görə. Niyə? Çünki məsələn belə deyək də, bizim bir nümunə verəcəm, dərsə başlamamışdan 2-3 dəqiqə qabaq. Bizim məsələn mənim özümün Orxan müəllimim var idi. O biz sualları düz yazanda sevinmirdi, əksinə səhv yazanda sevinirdi. Düz yazanda deyirdi ki, nə oldu? Yəni mən sizə yeni heç bir şey öyrədə bilməyəcəm, çünki düz yazmısınız. Amma səhv bir şey yazanda, səhv nəyisə eləyəndə belə sevinirdi nə mənada? Yəni deyirdi ki, hə, deməli mənim sizə öyrədəcəyim yeni şeylər var deməli. Və bir də onun ən zəhləsi getdiyi şey mexaniki səhvləri idi. Düzdür, o bizim riyaziyyat müəllimimiz idi, amma yenə də dediyim kimi, mənə görə səhvlərin özü belə. Yəni mən burada qırmızıları da, yəni düz kimi qəbul edirəm nə mənada? Yəni düşünürəm ki, o suala ən azından oxumusunuz, başa düşməyə çalışmısınız və bundan əlavə bir kod yazmağa çalışmısınız və bu kod üçün bir müəyyən əziyyət çəkmisiniz. Yəni mənə görə bunun özü də böyük bir şeydir. Ki gələcəkdə hətta görəcəyik, bu səhvlər əslində səhv deyil, yəni müəyyən qədər əslində bizə point verir. Onların da bizə müəyyən gələcəkdə xeyri olacaq. Yaxşı. Rekorda şurada 6 sualla başlayacağam. Yəni problemlərə bir-bir tez-tez gedək. Deməli, sualın şərtində çox oxumadan deyəcəm. 3 rəqəmli ədəd verilir. Ədədin yüzlük və təkliyini dəyişməyimiz xahiş olunur. Kodunu falan izah eləməkdənsə direkt səhvini deyək. Məncə səhv həlli göndərib, yəni bundan böyük ehtimal o B-nin həllidir ya da hər hansı bir başqa sualın həllidir, çaşıb bura göndərib. Okey, rekorda baxırsanız, yəni kodundan görünür kimi burada minimum maksimum sual var idi. Böyük ehtimal 10 həllini göndərmişsən, onun üçün bəli. Yəni bunu təzədən yazmağa yoxlayarsan Ayan. Sonra Y sualı. Rəşidlə Ayanın səhvi var. Y sualına qədər üçünüzün də səhvi yoxdur başqa. Qəşəng. Bu məşhur sual. Sualın şərtində nə deyir? Deyir ki, bizə 3 dənə ədəd verilir. Bu üç bucağın tərəfləridir. Biz bizə verilən üç bucaq bərabər tərəflidirsə, biz bərabər yanlıdırsa, üzr istəyirəm. Bu səfərimizdə bərabər yanlı demək olmalıdır. Bərabər. Bərabər yanlı olmalıdır səfərimizdə. Bərabər yanlıdırsa, biz onun perimetrini çıxışa verməliyik. Yox, deyilsə, yəni hamısı müxtəlifdirsə, o zaman çıxışa no verməliyik. Bunu rahat yolla necə eləmək olar? Bir dənə səhvlərinizə baxın, görüm nə yazmışsınız. Ayan yenə səhv həll göndərib. Bu sualların desən səhv yazıcıların hamısı səhv həll göndərdikləridir. Rəşid A B-yə bərabərdirsə, A C-yə bərabərdirsə, B C-yə bərabərdirsə, yəni A B-yə, A C-yə, bir də B C-yə cəmini ver, əks halda no ver. Belə ilk baxışda düz görsənir, amma məncə bu sualın şərtinə əsasən biz, Rəşid, bərabər tərəflini bərabər yanlı saymamalıyıq. Düzdür, məntiqən bərabər tərəflidirsə bərabər yanlı da sayılmalıdır. Amma məsələn, deyək ki, mən üçünü də bərabər götürsəm, məsələn, gəl yoxlayaq. Məsələn, belə bir bu koda, məsələn, 888 versək, o zaman bizə no verəcək. Daha no verməyəcək, amma no verməyini gözləməliyik. Aydındır mı səhvimiz hardadır? Yəni,
düzdür. Bir baxışda düz kimi görsənir. Yəni düşünürsən ki, bərabər yanlı da bərabər tərəfli də bir bərabər yanlıdır. Amma orada yəni diqqət etməli olduğumuz odur ki, 3 də bərabər olmasın. Tamammı? Yaxşı, bu necə düzəldək onda? Neyniyək ki, bu səhvi düzəldək? Mən yəqin şey eləmək lazımdır. Yoxlayırıq ki, bir də ki, A bərabər məsəl üçün B, bir də yoxlamalıyıq ki, A ilə B C-yə bərabər olmasın. Aysa. Və yaxud da mən belə bunu 2 hissəyə bölmüşük də. Gəl bir də bunu düşünək. Nə mənada daha sadə bir şey deməyə çalışacağam. Məsələn, nədir məsələ? Sən bu dəqiqə 2 dənə ifin var. Yəni nə mənada? Biri if-də yoxlayırsan, perimetr olaraq çıxışa verirsən, bir də no verirsən. Yaxşı, mən düşünəcəm ki, yəni mən bunu sizə deyəcəm ki, mən gəl bunu 2-yə yox, 3-yə bölüm. Və burada yəni təzədən no verim. Amma bu məndə belə deyək, bərabər tərəfli olma halı olsun. Tamam? Niyə belə bir şey deyirəm? Çünki biz bunu eləməsək, yəni biz bunu götürüb bunun içinə qatsaq, bax buradakı if-i düzəltməyə çalışsaq, bax buradakı if-ə bir and falan yazmağa çalışsaq, bilsən, məsələ orasındadır ki, kod çox uzanacaq, yəni çox qarışıq bir hal alacaq. Düşün, A bərabərdir B, and A nida bərabər olmalıdır C-yə. Or, A bərabərdir C, amma A nida bərabər olmalıdır B-yə. Hamısı üçün yazmalısan və çox qarmaşıq bir uzun if alınacaq. Ona görə biz nə edəcəyik? Bu if-dən əvvələ bir dənə də if yazacağam ki, əgər A bərabərdirsə B-yə və B də C-yə bərabərdirsə, onda cout no handle yox. Artıq bunu deyək ki, ödənmədisə, else-i buna götür. Başa düşdük məntiqi. Aydındırmı? Qaynanası var. Artıq bax, run eləsəm, bax, düzdür, 2 dəfə no verirəm, yəni nə mənada, bir dəfə burada no var, bir dəfə burada no var. Amma bu ikisini birləşdirmə əvəzinə, mən bunlara ayrı hal kimi baxıram. Baxa bilərəm, əlbəttə baxa bilərəm. Okey? Rafik, sənin koduna baxaq, görə nə yazmışsan. Hə, bax, məsələn, Rafik bizə elə bu nümunəni özü üçbucaq bərabərsizliyini yoxlamağa məncə ehtiyac yoxdur. Yoxsa var? Müəllim, var. Çünki problem ilk yazanda, yəni bəli, çünki üçbucaq olsa da, olmasa da, yəni o toplayırdı əgər ikisi bərabərdirsə. Bir dəqiqə. Məncə keçməlidir elə belə də. Yəni düzdür, məsələn, bəzi hallarda mən də səhv nələrsə deyə, yəni düşünə bilirəm, amma məncə burada olmalı deyil, yəni ehtiyac olmamalıdır. Ay yox, ehtiyac var imiş, hə. Üçbucaq bərabərsə, hə, deməli ona da baxmalıymışıq. Onda Plus-dakı, yəni bunlardan əlavə, biz bir də üçbucaq bərabərsizliyinə baxmalıyıq. Üçbucaq bərabərsizliyi nədir? Yəni bizim bir üçbucağımız varsa, tərəflərinə A, B, C desək, ixtiyari ikisinin cəmi üçüncüdən böyük olmalıdır. Yəni A məsələn üstə gəl B, böyük olmalıdır C-dən. Okey? Məsələn B üstə gəl C, böyük olmalıdır A-dan. Yəni ixtiyari ikisinin cəmi fərq yoxdur hansı ikisini götürürsünüz. Üçüncüdən böyük olmalıdır. Bərabər ola bilməz. Ona mən plus bunu da yoxlamalıyam. Və bax, uşaqlar yenə deyirəm. Məsələn bunu baxın, məncə bu şəkildə yaza bilərik yenə. Yəni nə mənada? Bir ifin içinə birləşdirmək olar. Amma bir dəqiqə, onda səhv orada olmuyor. Bir dəqiqə. Okey, onu gəlin kodu düzəldək biraz. Bu qalsın. Məncə bu da səhvdir. Yəni nə mənada? If A plus B kiçikdirsə C-dən, or A plus C kiçikdirsə B-dən, or B plus C kiçikdirsə C-dən, ya da A-dan, cout no handle verməyə ehtiyac yoxdur. Biz nə bayaqdan handle yazırıq. Else no
ehtimal buna da ehtiyac olmayacaq artıq. Amma yenə də olsun. Salam əleykum. Salam Ayan. Ayan, çalış vaxtında qoşul, tamam. Olduram, üzülürsən. Record açmışam. Yəni uzağı 1-2 dənə nəsə danışmışıqsa onlara baxarsan, tamam, videonun əvvəlinə. Olduram. Dediyim kimi, yəni məncə bu sətrə də ehtiyac var, amma olmaya da bilər. Yəni 2 dəqiqə yoxlayaq. Yox imiş onda o sətrə. Tamam. Bunu silək. Evet. ABC A, B, or A üstə gəlsə B-də A C-dən kiçilsə nə olur? A plus B plus C eksi olda nə olur? B-də niyə 90 verdin ki bana? Dəqiq, mən son şərtini səhv oxumuş ola bilərəm. Mən son şərtini səhv oxumuşam. Burada yox, bir dəqiq düz oxumuşam. Səhv oxumamışam axı. Okay, tamam, səhv nədir? A, B, C, bir dəqiqə. A, B və yaxud da B, C-yə bərabərdirsə A, B, C-ni ver, əks halda nə ver? 3-də bərabər olsa ikisi avtomatik bərabər olmuş olur. Yox, düzdür axı. A B-dən fərqli və C-out 3-də bir-birindən fərqlisə, hər demə bərabərlik yanında götürürük. A böyüdüsə B-dən kiçilsə və B plus C A-dan kiçilsə nə olur? Əks halda bu, əks halda nə olur? Sadəcə bunu dəyişdim, düzələcəkmi? A, B burada səhv yoxdur, tamam, bunu keçirəm. A nida bərabərdirsə B-yə, B nida bərabərdirsə C-yə, bu da yəni 3-də bərabər deyilsə, tamam, bunu ver aşağı, bunu da ver yuxarı. Demişik, ABC demişik, bərabərliyi yoxdur. Mən novlara baxıram. Üzr istəyirəm, mən deyirəm axı səhv nədədir. Heç nə. Tamam. Çox kiçik bir səhvim var idi. Biz burada dedik ki, yəni üçbucaqların ödənməyi üçün, yəni biz nə dedik, ixtiyari ikisinin cəmi C-dən kiçik olmalıdır. Yaxşı, bunun əksi halı nədir? Yəni mən nə vaxt no verməliyəm? Əgər ixtiyari ikisinin cəmi o birisindən kiçik bərabərdirsə, yəni məsələn A plus B kiçik bərabərdirsə C-dən, hə deməli bu nodur da, yəni belə üçbucaq ola bilməz və yaxud da bir-bir hamısı üçün bunu tətbiq edə bilərsiniz. Mən sadəcə bərabəri unutduğum üçün orada səhv verirdi. Deməli, yoxlamalı olduğumuz bir dənə də sonun üstündən keçək kodun. Nədir? Birinci üçbucaq bərabərsizliyini yoxlayırıq. Yəni ödənməyən hər hansısa bir hal varsa, o zaman nə ilə? No ver və yaxud da
Burada bir bərabər yanlığını yoxlayırıq. Burada üç tərəfi bərabər olsa qəbul olunurmuş. Bunu bilmirdim. Əks halda da yəni baxın, bura kimi sanki şey düşünün. Yəni sanki bir məhsul zavoddan keçir və bir know-howlarını yoxlayır. Yəni problem varmı deyə axtarır. Ən sona gəlmək o deməkdir. Yəni mən bundan əvvəlki mərhələlərdə heç bir problem tapmamışam. Deməli mənim məhsulum belə hazırdır. Yəni burada düşünürəm ki, üçbucağın tərəflərində heç bir problem yoxdur. Olduğu kimi çıxışa ver. Aydındırmı? Baxın. Məsələn, Rafiqin kodunu bir də göstərəcəm. Rekorda da düşsünəm. Bu şəkildə qarışıq bir ifdə yazmaq olardı. Yəni qarışıq dediyim çox qarışıq deyil, sadəcə belə bir sətirdə çox şey olanda istər-istəməz orada səhv olma ehtimalı artır. Amma kodu belə mərhələlərə bölsəz, burada həm səhv axtarmaqdır. Bilirsiniz ki, məsələn bura düzdür, bura düzdür. Düşün altda səhv axtarın. Aydındır? Bacardıq qədər kodu bir sətrə yığmaq əvəzinə ifləri paylamağı bacarın. Tamam? Oldu. Okay, Rafiq Rəşid. Bəli. Bu sonsun, çox qaldıq. Tamam. Y-yə baxdıq. F 5 rəqəmli ədəd verilir. Rəqəmləri təsrə ilə çıxışa verməyimiz istənilir. Nə yazmışıq ayan? Bir neçə dəfə səhv vermişik. N faiz 10. N bölün faiz 10. Boşluq vermişsən ayan. Problem buradadır. Niyə boşluq vermişsən? Yəni uşaqlar, baxın, kodları birbaşa bura yazmayın. Bilmirəm, bəlkə eləyirsiz, eləmirsiniz, amma məsələn, mən öz təcrübəmdən bilirəm, bir çox uşaq açır, kodu başlayır eləməsən, deyək ki, bunun içinə, yəni submit yerinin içinə yazmağa. Belə eləməyin, compiler'a yazın, run eləyin, görün həqiqətən işləyir, sonra göndərin. Yəni, məsələn, 8-8-i run eləyin, görün həqiqətən sizə 24-ü verir, daha sonra göndərin və yaxud da no verir, daha sonra göndərin. Aydındır? Oldu mu? Okay. Məsələn, sən bu kodu, bax, açıq deyirəm, bu kodu gəlsən, bura yazsan, 5 rəqəmli ixtiyari bir ədəd yazsaydın, atıram, 5 rəqəmli bir ədəddir. Run eləyəndə görəcəydin ki, arada boşluqlar var. Amma sən suala gəlib baxanda, sən 100% görsən ki, burada boşluq yoxdur da, okay, avtomatik başa düşəcəksən. Düz, yəni, bilsən necə, okay, koddur da, yəni, nəysə səhv ola bilər. Amma onu tapmaq, yəni, belə, heç kim uşaqlar, yəni, belə düşünün, biraz yuxarı səviyyə kod yazanda, yəni yazanların, heç kim koda baxıb da, kodda bir səhv tuta bilmir. Yəni, bu düz koddur, bunu şey eləmirəm. Atıram. Mən bu koda baxımda, yəni, sadə kodlar üçün bəlkə ola bilər, amma qəliz kodlar üçün siz sadəcə koda baxaraq səhv tapa bilməzsiniz. Siz onu run eləyib, necə ki, kod özünü run eləyir, yəni, submit eləyəndə, siz də onu o şəkildə ədəd verib cavab götürməlisiniz ki, görəsiniz ki, cavab harda səhv alınır. Aydındır, məsələn, sən bunu run eləsəydin, görəcəydin ki, boşluqlar var. Deməli, mən boşluqları silsəm, keçəcək. Vəssalam. Aydındır. Run eləyin. Gördünüz səhv verir, qaydın, compiler'a ədəd verin. Özünüzdən ədəd verin. Yəni, sırf orada veriləni də yoxlamaq zorunda deyilsiniz. G sualı. 2 rəqəmli ədəd var, daha bir ədəd var. Ədədin 2 rəqəmli olub olmadığını soruşur. Okay. Məsələn, 17 2 rəqəmlidir. Okay vermişik. 123 2 rəqəmli deyil. Çıxışa no verib. Mənfi 123 də 2 rəqəmli deyil. 10 üçün no verib. Yəni belə düşünək. Yaxşı. Mən necə düşünə bilərəm ki, bir ədəd 2 rəqəmlidirmi? Yəni bunun uzunluğu 2 rəqəmlidirmi ya yox? Uşaqlar, bəzi şeylər var ki, bunlar əvvəlcədən bilinən şeylərdir. Bunun çox nümunəsi var. Məsələn, ən məşhuru göstərilənlər pi-dir. Məsələn, nə mənada? Siz açıb da pi-nin, məsələn, 151-ci rəqəminin nə olduğunu internetdən tapa bilərsiniz. Düzdür? Bunun üçün deyirəm. Yəni, bəzi hesablanan biləcək şeylər var ki, onlar sabitdir. Yəni, pi-nin söhbətə çox əlaqəsi yoxdur. Sadəcə deməyim ondadır ki, məsələn, 2 rəqəmli ədədlər sabitdir. Hardan başlayır? 10-dan 99-a qədər, bir də mənfi 99-dan mənfi 10-a qədər. Düzdür, belə, bura mənfi 10 yazım. Deməli, mənim axtardığım x ya bu ikisinin arasında olmalıdır, ya da bu ikisinin arasında olmalıdır. Okay. Onda mən eləməli olduğum nədir?
gedib yoxlayacağam ki, x bu ikisindən hər hansısa birinin içinə daxildirsə, deməli cavab yes-dir. Əks halda no-dur. Aydındırmı? Okay. Bəli. Və işi daha da sadələmək üçün, yəni daha sadə bir düşüncə yaratmaq üçün, mən bunu görürəm ki, mən ədədim, yəni bəzən mənfi ola bilər, amma ədədin mənfi olmağı, yəni bir növ mənə onu deyir ki, məsələn, əgər mənfi deməyim, məsələn, 23 2 rəqəmlidirsə, mənfi 23 də 2 rəqəmlidir. Əgər mənfi 135 2 rəqəmli deyilsə, deməli 135 də 2 rəqəmli deyil. Okay? Yəni, mənfi müsbət məsələsi çox önəm daşımır burada, bunu görürük. Deməli, mən elə ədəd mənfidirsə onu müsbətə çevirib, ancaq müsbət üçün olanı da yaza bilərəm. Nə demək istəyirəm? Int x, sin x. Artıq sizə göstərmək adına mən artıq bu dərsdən etibarən heç int yazmayacağım. Bundan sonra ancaq long yazacağım. Bir dəfə düşünəcəm ki, if x kiçikdirmi sıfırdan? Bu nə deməkdir? Yəni, x məndə mənfidir. X onda bərabər olsun, x vurulsun mənfi 1-ə. Okey mi? Yəni, ədədi mənfidən onu mənfi 1-ə vur. Deməli, nə olacaq? Ədəd avtomatik müsbətə çevriləcək. Sonra nə yoxlayıram? Əgər x ondan kiçik bərabər, ondan böyük bərabərdirsə və x 99-dan kiçik bərabərdirsə, deməli, ədəd həqiqətən 2 rəqəmlidir. Düzdür? Çıxışa yes ver. Bilmirəm, böyük, kiçik yazılıb orada. Əks halda siyahut nə olur? Və salam. Aydındırmı? Neylədiyimiz? Yoxlayaq, məsələn, hətta mənfi 112 versəm, neynəyəcək? Əvvəl onu müsbətə çevirəcək, daha sonra yes verəcək. Amma mən bura mənfi 123 yazsam, müsbətə çevirməyinə baxmayaraq, yenə də 2 rəqəmli deyil. Deməli, heç mənfi də 2 rəqəmli olmayacaq. Aydınmı? Bir şey işləyirmi? Bəli. Rafiq, Rəşid. Bəli. Okay. Düzdür, sən Rafiq yazmışdı, amma olsun yenə də. Sonra davam edək. H. 5 rəqəmli ədəd verilir. Ədədin rəqəmlərini, daha doğrusu ədədin cüt rəqəmlərini 1 və aid artırmalıyıq. Ədədin cüt rəqəmlərini 1 və aid artırmaq deyilən nəyi nəzərdə tuturuq? Bəzən uşaqlar bunu səhv başa düşür. Gəlin yazaq. Niyə saklit eləyəmirəm? Nəysə. Məsələn, 1 təkdir, heç nə eləmirəm. 1 olaraq qalır. 2 cütdür, 1 və aid artırıram, olur 3. 3 cütdür, təkdir, heç nə eləmirəm, qalır. Cütdür, 1 və aid artırıram, 5. Təkdir, heç bir şey eləmirəm, qalır. Yəni, ədəd rəqəmləri təkcə tək qalır, cütsə 1 və aid artırıram, tək olur. Və uşaqlar, biraz yəni, məntiqlə baxsaz görərsiniz ki, bütün fərq yoxdur da, yəni, məsələn, ən kiçik 0-dır, 0 1 və aid artırsaz 1 eləyir, bunu bu şəkildə yaza bilərsiniz. Ən böyük 8-dir, 10 da artırında 9 eləyir, yəni 10 olmur da, yəni növbəti rəqəmə falan təsiri olmur. Məsələn, 9-u, yəni təkləri 1 və aid artır desəydi, siz 9-u 1 və aid artırsaz 10 eləyir. Hə, bu 10-u necə sığdıracaqsınız ora? Bu sualdır. Amma təklər üçün cütləri tək eləmək problem deyil deyə, mən elə bunu sadə olaraq necə düşünəcəm? Deyəcəm ki, ged ədədin rəqəmlərini tap 1-1. Biz 5 rəqəmli ədədlərini tapmağı bilirik. Tapdın, 5 dənə dəyişən demirsən. Sonra adi iflə yoxlayacaqsan ki, əgər məsələn, deyək ki, birinciyə A demirsən. A faiz 2 nə deməkdir? Yəni, tək cütlüyünü yoxlayır. 0-dırsa, deməli cütdür. Neyinə? A-nı 1 və aid artır. A bərabərdir A plus 1. Okey? Aydındırmı? Bəli. Bu şəkildə hamısı üçün, yəni bu ifi 5 dəfə yazsaz, ən axırda da A-nı, B-ni, S-ni, D-ni, Y-ni bu şəkildə sırayla çıxış edərsəz düzəlir. Vaxtımız çox yoxdur, yeni dərsdən danışacağam. Onun üçün bunun kodunu keçirəm, amma yəni əllə yazmıram. Hazır uşaqların birinin kodunu göstərəcəm. Dəyişənlər bu qədər uzun adını qoymağa ehtiyac yoxdur. Amma mən bunu sizə deməmişəm. Bunu deyərəm indi biraz üçün.
5 dənə ədədin 5 dənə rəqəmin 5 rəqəmli ədədin 5 dənə rəqəmini tapıram. Sonra bayaq göstərdiyim iflər və ən sonunda bir-bir sıra ilə çıxış edirəm. Bu kodu daha sadə yazmaq olar. Belə. Gəlin i-dən davam eləməmişdən qabaq 1-2 dənə yeni şey deyim. Sonra davam edək. Deməli, biz bilirik ki, məsələn, dəyişən yarada bilirdik də artıq. Yəni int məsələn a-nın ümumilikdə nə işə yaradığını falan bilirik. Məsələn, biz a-ya qiymət də verə bilirik. Düzdür? Məsələn, a bərabər 5 yazanda da nə işə yaradığını bilirik. Yəni gedir, arxa fonda a-nın qiyməti nədirsə onu dəyişir. Yaxşı. Bəzi operasiyalar var ki, məsələn biz danışmışıq nədən? Ən çoxu toplamadan, çıxmadan, vurmadan, bölmədən, bir də faizdən. Düzdür? Bunların ayrı-ayrılıqda nə işə yaradığını bilirik. Bunların biraz daha improve olunmuş versiyaları var ki, bunlardan danışacağam indi. Nə deməkdir bunlar? Birinci başlayaq toplamadan. Toplamanın 2 dənə versiyası var. Nə deməkdir? Məsələn, birinci, mən a bərabərdir a plus 1 yazmaq istəyirəmsə, yəni ki, bu nə deməkdir? Məsələn, a-nın qiymətini sadəcə 1 vaid artırmaq istəyirəmsə, o zaman daha qısa versiyada a plus plus yazılıb nöqtəli virgül qoysam, a-nın qiyməti 1 vaid artacaq. Aydındır? Okey demək? Bəli. Yəni a əvvəl deyək ki 5 idi, bunu eləyəndən sonra olacaq 6. Yəni hətta tez yoxlayaq da, elə x olsun, sin x demişəm hətta artıq, x plus plus count x. 123 vermişəmsə mənə çıxışa nə verəcək? Müsbətin verək, gəlin. 124. Aysa, 124. Okeydimi? Bəli. Yaxşı. Bəs bunun daha bir gelişmiş versiyası varmı? Yəni bundan oyna. Məsələn mən 1 vaid yox, daha çox artırmaq istəyirəm. O zaman nə edeyim? O zaman uşaqlar, baxın. Bunu hətta ümumiləşdirib deyək, gəlin. Bu aiddir. Elə burada gördüyünüz bütün operasiyalar üçün, yəni olsa bir-bir hamısını göstərəcəm. Sadəcə bir dənə şey olsun. Deyək ki, a dəyişənini məsələn istəyirsiniz ki 3-ə vurasınız. Yəni a qiyməti hər neçədirsə, o 3 dəfə artsın və üstünə 3 gələsiniz və yaxud 3-ə bölünsün. Yəni bütün operasiyalar üçün bir vaizi tətbiq eləyə bilərsiniz. Məsələn, normalda nə yazarsınız? A bərabərdir. A nə işarə istəyirsinizsə o, toplama, çıxma, vurma, bölmə. Bir də nə eləyəcəksiniz? Məsələn, 3-ə vuracaqsınız, böləcəksiniz həmin ədəd. Düzdür? Məsələn, ki toplama. Belə yazırıq da A-nın qiymətini 3 vaid artırmaq üçün. Amma dediyim kimi, əgər məsələn B yox, sadəcə A-ya A-nın qiymətini dəyişib verəcəksinizsə, o zaman A plus bərabərdir 3 yaza bilərsiniz. Yəni daha qısa versiyadır bu. Nə demək olur? Yəni A-nın qiyməti hər neçədirsə, onun üstünə 3 gəl. A vur bərabərdir, yəni ulduz bərabərdir 3. A hər neçədirsə, onu 3-ə vur. A böl bərabərdir, məsələn, hətta B dəyişəni. A neçədirsə, onu B-yə böl. Məsələn, A faiz də işləyir hətta, böl bərabərdir S. A neçədirsə, onun S-yə bölməsinin alınan qalıqla bərabər elə. Gəlməyən bunları tez-tez bir-bir baxaq, çox qarışdırmadan. Məsələn, gedən növbəyə. X olsun 1. Bir-bir soruşacağım. Rəşid, mənə deyə bilərsən X plus bərabər 5 nə bizə çıxışa verəcək? X-dən yəni X-dən 5 dənə böyük olacaq da. Aha. Yəni 6. Aysa 6. Kim əl qaldırdı? Bir də ora qayıtmıram, amma belə sual verəcəm. Rafiq, mənə bunun nə olduğunu deyə bilərsən? Müəllim, mənim internetim pisdir, yəni sizin ekranınızı görə bilmirəm, yəni deyə bilərsiniz zəhmət olmasına. Mənim ekranımı bayaqdan görmürsən sən? Çünki internet... Yox, indicə bağlandı, bayaqdan gördüm. İndi görə bilirsən? Xeyr, internetim ya biraz zəifdir, ona görə. İndi görə bilirsən? Yəni indi görə bilirim. Aha. X minus bərabər 5, inputda 1-dir. Çıxışa nə verəcək? Çıxışa mən -4. Ay sağ ol.
Ayan, mən bura 3 yazsam, inputa yəni x-ə 3 versəm və x-ə də vur bərabər 5 yazsam, mən çıxışa nə verəcək? 15. Aysa. 15. Aha. Uşaqlar, məsələn, böl 5 yazsam nə verəcək? Tamam 3 bölüsü 5. Aysa. Yəni, o da nə Tamam deməkdir? 0,6. 0 da düzdür? Çünki 0,6. yox. Nə dedin? Bir də Tamam de. 0,6'dan daha bu kesir olması lazım. Ona 0 ola verəcək. Aysa, yəni kəsr yadda saxlaya bilmədiyi üçün 0 verəcək. Bəli. Yaş onu Ayan, belə bir sual verəcəm. Hələ deməmişəm, bax. Yəni improvizasiya eləməyi istəyirəm. Yaş mən bunu double etsəm nə verəcək? Keçən dərs çox qısa danışdıq da bu barədə double'ın nə Mən- olduğunu. Mən double mən böyle olaraq Necə? mən 0,6 böyle olaraq 5'i. Aysa, bu həqiqətən böləcək. Yəni 3-ü Ben 0,6 çünkü double'da kesir və mənfəətləri yadda saxlanana görə ona görə bərabər olur. Aysa. Okeydir Mürafiq Rəşid, bu da sizə. Düzdür, bunlardan indi biraz üçün daha ətraflı danışacağım double-la. Yəni biz keçən dərsdə double-ın adını dedik, çox danışmadıq. Amma yəni bu məntiq burada da işləyəcək, yəni. Double kəsr ədədləri üçün, int üçün, long üçün fərqi yoxdur, tamam? Okeydirmi? Bəli. Rəşid, Bəli. qəşəng. Bunu da dedik, nə qaldı orada demədiyimiz, yəni bu şeydən, bu işarələrdən. Çünki məsələn bəzən mən kodlarda bunlardan çox istifadə edirəm və sizin istifadə etməyinizi məsləhət görürəm. Hə, bir də önəmli nədir? A++'ı dedik. Məntiqən onda A-minusla nə işə yaradığını tuta bilərsiniz. Mən çıxma olaraq. Bir vahid azaldacaq. Yəni A hər neçədirsə, bir vahid azalacaq. Aydındır? Bəli. Okey, məsələn gəlin onu da yoxlayaq. So deməyin ki, qaranı yoxlamadıq. X minus yazsam, cout yaza bilmirəm. Cout x yazsam, bunu rana nəsə bizə nə verəcək? 3-dən Şimdi 1-dən azaldacaq, çıxışa 2 verəcək. Okeydirmi? bəli. Qəşəng. Bəli. Deməli, uşaq bir dənə mənə xatırladın, hansı sualda qaldıq? Tamam ahıncı bu her şeyi yazdık. Haşi yazdıq, düzdür? Tamam. İyidən davam. Aha, school canteen. Deyir ki, bizə deyir ki, məktəbdə sən nə deməkdir bilmirəm. Yəni amma nəsə şey oxumaq mənası, tamam. A-dən uşaq deyək mahnı oxudu, B-dən uşaq rəqs elədi, C-dən uşaq həm oxudu, həm rəqs elədi. İndi bizdən soruşur ki, totalda nə qədər uşaq var idi orada? Bunu yəni çox üsulla, yəni düşünmək, yazmaq olar. Amma ən yaxşı gəlin nə edək? Bir dənə Venn diaqramı çəkək. Baxın. Dairəni çox yaxşı götürmədim. Nə deyir? A dənə uşaq, yəni totalda A dənə uşaq, deyək ki, oxudu, oxuyanlar birinci dairə olsun. B dənə uşaq ancaq rəqs elədi, B də bu olsun və ortaq nöqtədə C olsun. İndi bizdən soruşur ki, nə qədər uşaq var idi burada totalda, yəni bu iki dairənin cəmini soruşur. Venn diaqramının düsturları falan var, yəni mən onları çox uşaqlara əzbərlətməyi falan sevmirəm. Mən ancaq məntiqlə işlətməyi planlayıram, yəni ancaq uşaqlara məntiqini öyrətməyə çalışıram. Onun üçün gəlin belə düşünək. Baxın, mən görə bilirəm ki, bu qara, yəni birinci dairənin belə sahəsi düşünün lap. Sahəsi A-dır, yəni içində A dənə uşaq var. Düzdür? Totalda burada onun içinə daxildir. Və bu da onun içinə daxildir. Düzdür? Yəni bu da daha sonra B-yə aiddir də. Burada da B dənə uşaq var. Hə, C dənə uşaq həm A-ya daxildir, həm B-yə daxildir. Onda bir dənə düşünün. Mən A üstə gəlib B yazsam, mən nə etmiş olaram? Sanki, bax bu C dənə uşaq var ha, bax bu orta. Bu həm A-ya daxildir, həm B-yə daxildir. Yəni mən bunu 2 dəfə hesablamış olacağam. Tamam? Onun üçün sadəcə mən oradan bir dənə C-ni çıxacağam. Tamam mı? C-ni çıxmamın səbəbi aydındır. Yəni o C dənə uşaq həm oynayıblar, həm də rəqs ediblər. Bir adamın yerinə 2 adamın işini görüblər. Okey? Ona görə mən oradan onu çıxıram.
Bəs tamam. Yəni Venn diaqramından əsasən mən bunu gördüm. Mən elə bilirəm ki, cavabım budur. Mən 3 dənə ədəd daxil eləyib A üstə gəlbi çıx C ilə çıxışa verməliyəm. Sən son şərtinə də baxsaq, 15 üstə gəl 13 üstə gəl 9 çıx 5 bizə böyük ehtimal ki 17 verir. Aydındır? Bəli. Amma önəmli olan başqa bir detay da baxın buradır. 10 üstə 18. Biz nə demişdik? Məsələn, biz burada intdən istifadə edə bilərik, integer dəyişənindən. Xeyr. Xeyr, çünki int ans. Aha, de. Çünki intdə 10-9-a görə olur. Ona görə alınmır. Onlar burada amma 10-18-ə qədər gedir. Ay sağ ol. Böyük ehtimal məsələn gələn kimin səhvi var? İdə. Rəşidin səhvi var. İntdən yazmısan Rəşid. Yəni ay sağ ol, yazmısan. Tamam, qəşəng yazmısan. Yəni hətta daha aydın izahlı bir həll yazmısan, amma tək problemin intdir. Onun üçün deyirəm ki, yəni uşaqlar, intə problemə düşməyəsiniz də ya. İntdən istifadə eləməyin. Bu qədər. Tamam? Mən yarından çıxartdım orada long yazmanı. Okey. Düzəldi onu keçəcək. Tamam. İndi arxa fonda Rafiq deyir ki, mən bir dənə endə səhv eləmişəm. Bayaqdan enə gəlib çıxa bilmirik. Okey. Qəşəng. Burada yeni bir şey öyrənəcəyik. Deməli, son şərtində nə deyir? Əgər 2 ədəd verilib bizə, 2 ədədin ikisi də mənfidirsə və yaxud da ikisi də eyni vaxtda müsbətdirsə, çıxışa 1 verməliyik. Əgər yox deyilsə, yəni biri mənfi, biri müsbətdirsə 0 verməliyik. Son şərti yəqin ki, aydındır, yəni çətin sual deyil. Gəlirik həllə. Həlli çox sadə düşünmək olar əslində. Yəni 2 dənə hal var. Yəni yes halı 2 dənədir. Baxıram. Dediyim kimi long-dan yazmayacağam. Int yazmayacağam. X-y deyək. X-y fərq yoxdur. Dəyişən nöqtənin eyni olmağı. Nə edirəm? Yoxlayıram. X kiçikdirsə 0-dan və Y kiçikdirsə 0-dan count yes ver. Yes yox, düzürsən. 1 ver. 1 orada. Yox, else deyək ki, bu olmadı. Yəni, ikisi də mənfi deyil. Həyatda da hər şey ola bilər. X böyüdür 0-dan və Y böyüdürsə 0-dan. Yenə get, count 1 ver. Yox, deyək ki, 2 dənə müsbət halım var. İkisi də olmadı. Əvvəl axır nə vaxtsa mən 0 verməliyəm. Onun üçün get, count 0 ver. Aydındır mı? Okey mi? Qarnına nəsə var? Varsa deyil. Aydındır. Mən bir dənə bir şey deyim. Aha, buyur həmişə. Mən orada kodun ikincisi var, else yazmışsınız. Onu mən bizə izah edərsiniz. Nasıl? Bax, məsələ burasındadır. Yəni 2 ədədim varsa, deyək ki, x-dən y. Qiymətlərini özün qoy, yəni neçə istəyən qoya bilərsən. Bax, nə ola bilər? Ümumilikdə nə hallar ola bilər? Ya x müsbət olar, y də müsbət olar. Ya x müsbət olar, y mənfi olar. Ya bu mənfi, bu müsbət olar, ya da ikisi də mənfi olar. Düzdür? Bəli. İndi baxaq. İkisi də müsbət olsa mən cavabı nə verməliyəm? Mən necə x elə bir 0-dan böyük olmalıdır, y 0-dan böyük olmalıdır. Yox, olsa yəni cavabım nə olar? 1 olar, 0 olar. Mən 1. Ay sağ. Biri mənfi, biri müsbət olsa? 0. Aha. Biri mənfi, yəni biri müsbət. İndi ikisi də mənfi. Müsbət Ay 1. sağ. Uzun sözün qısası. Mən deyirəm ki, mənfilər, yəni sıfırları umurumda deyil. Bunları boş verirəm, nə mənada? Mən deyirəm ki, yəni biz həmişə danışmışıq da, yəni həmişə dediyim, keçən dərs danışdıq ki, mən müsbətlərə odaqlanım, yəni bax, buradakılara. Bunlara bir if kimi yazım, else halında, onsuz geridə qalan bütün ehtimallar ora düşür. Yəni mən bu sıfırlara yox da, bu birlərə odaqlanıram. Və else halında da bu ola bilməyəcək hallar qalır. Bax, baxıram koduma təzədən. İkisi də mənfi olmağı bir müsbət haldır da, yəni bir cavab 1-dir. Düzdür? Bundan çıxa bilərəm. Hanı sual? Aha, bax, ikisi də müsbət, mənfi olmağı bir müsbət haldır, bir halıdır. Sonra, deyək ki, bu hal ödənmədi, yəni bütün şərtlər ödənəcək deyə bir hal yoxdur da. Deyək ki, bu ödənmədi, düşürəm else-ə. İkisi də müsbət halı da, yenə mənim cavabımın 1 olduğu bir haldır da, düzdür? Okey?
Deyək ki, Aha, bu da ödənmədisə, hə, onda deməli mənim belə də heç cavabımın 1 ola bildiyi hal qalmadı. Hə, deməli nə olur olsun, yəni else sözünün zaten mənası budur ki, hə, bundan sonra nə olur olsun, zaten cavab 0 olacaq. Aydındır? Okey. Başa düşdüm. Rafiq aramızdan ayrıldı, təəssüflər olsun. İnternetinə görə yəqin qayıdar inşallah. Tamam, onsuz da yazıb o hələ ki. Amma en sonuna kimi qayıtsa yaxşı olar. 5 rəqəmli ədəd var, son rəqəminin... yox. Hə, bu maraqlı sual sayılır. Bəli, bax, kimlər yazmayıb? Ayən, yenə ayən yazmayıb. Ayən, bax, bizə deyir ki, bir də ədəd var. Ədədin son rəqəmini silməyimiz istənilir. Vəssalam. Amma problem nədir? Ədədin neçə rəqəmli olduğu bilinmir. Yəni, ədəd 2 rəqəmli də ola bilər, 3 də ola bilər, 5 də ola bilər, 18 rəqəmli ola bilər. Heç bir şey yoxdur da, yəni bir qayda yoxdur. Yaxşı, məsələn mən bunu yaza bilmərəmmi? Biraz baxsaq görək ki, əslində yaza bilərik. Necə? Ədədin nə istəyir bizdən? Ədədin sadəcə son rəqəminin silinməyini istəyir, düzdür? Ədədin son rəqəminin silinmək. Biz nə xatırlasaq, nə deyirdik onu eləmək üçün? Yəni, mən neyinirdim ki, x-in son rəqəmi silinsin. Yəni, 512, 2 silinsin, olsun 51. Mən neynəməliyəm bunun üçün? Faiz olmalıdır. Bax, dediyi yoxla indi. 512-ni faiz 10 eləsən olacaq. Yəni, 2 silinəcək oradan. Xeyr, Yox. İndi başqa bir şey yoxla. Gör, neynəsən oradan silinər. Ya, uşaqlar, mən buna əzbər bilirəm deyə. Yəni, baxın, mən sizi də başa düşürəm. Dediyim kimi, mən 4 ildir bu sahədəyəm. Yəni, suala baxan kimi aşağı-yuxarı cavabın nə olduğunu bilirəm. Amma siz təzəsiz də, yəni bunu şey eləyək. Mən siz səhv deyəndə, mən sizi 4 ildir proqramlaşdırma ilə məşğul olan birisi kimi görmürəm. Siz səhv deyəndə mən başa düşürəm ki, bunu, hə, səhvdir, amma düşünürəm ki, məncə biraz düşünsəz, yaxşısını taparsınız. Onun üçün bir də düşün. 512-ni neynəsən mən 51 alaram? 512-ni 51 olmaq üçün deyim ki. Bax, biraz onda şeyimizi işlədək, trikimizi işlədək. Nədir trik? Biz nədən danışmışıq? Ancaq bölmədən danışırıq, bir də faizdən danışırıq, düzdür? Mənə faiz dedin, dedim ki, yox, yəni bu deyil. Yəni özün də yoxladın, gördün deyil. Geriyə nə qaldı bir dənə? Bölmə qaldı da, düzdür? Yəni, Bölmə. qəpiyin 200-ü var da, o deyilsə deməli budur da, düzdür? Deməli mən bunu nəyə bölsəm cavab 51 alınar? Böl 10. Vəssalam, bu qədər. Cavab budur. Sinin siyahut n bölün. Vəssalam. Bu qədər. Okey. Sonra qəşəng. En sualı. Tamam. Çatırıq. Yavaş olun. Mövzu sualı. Mövzu dediyim, yəni çox qısa keçən dəfə danışdıq bundan. Ədədin tam kvadrat olub olmadığını soruşur. Bu nə deməkdir uşaqlar? Yəni məsələn 25 tam kvadrat ədəddir. Bu nə deməkdir? Yəni 25-i kökə salanda bu kökdən çıxan ədəd də tam ədəd olmalıdır. Yəni atıramda 4 tam 100-də nə bilim neçəsə olmamalıdır. 10.000-də neçəsə olmamalıdır. Onda mən bunu necə düşünərəm? Madəm bizim integer, yəni int dəyişənimiz tam ədədləri yadda saxlayır, mənim verdiyi x ədədini, yəni inputda verilən x ədədini mən kökün altına salaram. Mənə verəcək hər hansı bir t ədədi məsələn. Sonra məntiqən nə olmalıdır? Onda t-nin kvadratı bərabər olmalıdır x-a. Razılaşırıq bu ilə. Yəni bundan bunu deyə bilərəm. Okey. Baxaq, məsələn bir dənə nümunə. 16. Kök altda 16 mənə verəcək nəyi? 4-ü. T oldu 4. 4-ün kvadratı həqiqətən 16-dır mı? Aha, 16-dır. Düzdür? Deməli, okey, cavab düzdür. Nə bilim, çıxışa 4 veririk, 16 veririk, hər nə verirsə veririk. Amma yox. Deyək ki, mən yoxlayım 17-ni. 17-ni kökə salan uşaqlar 4 nöqtə, nə bilim, 4, 1, 5, 2 kimi getməlidir. Nəsə belə bir şeydir. Amma biz nə deyirik? Yəni, t-yə bərabərləşdirmişiksə bunu. T 4.15 falan olmayacaq. T olacaq avtomatik 4. Niyə? Çünki integerdir, tam ədədləri yadda saxlayır. Düzdür? Kəsrirsə getdi. Yəni,
silindi. Tamam? Bura kimi okey? Tamam. İndi baxıram. 4 vur 4 16 eləyir. 16 bərabərdirmi 17-yə? Sual. Yo, deyil. Hə, deməli bu tam kvadrat ədəd deyilmiş. Yəni 17 tam kvadrat ədəd deyil. Ona görə çıxışa -1 verir. Qaranlıq nəsə var? Xeyr. Okey, gəlin bir dənə test kodunu yazaq, sonra keçək öbür suala. Deməli, long and sinin sizdən soruşum, yaxşı, gəlin belə deyək. Ədədin kökünü tapmaq üçün nə etmək lazımdır? Ayın hansı funksiyaydı o? Funksiyanın adı nə idi? Rəşid, funksiyanın adı nə idi? Tapmaq üçün istifadə. Ədədin kökünü tapmaq üçün, yəni 25 verəndə mənə 5 verən. SQRT. Ay sağ. SQRT. Square root ingiliscədən tərcüməsinə görə baxsınız. Square root. Belə. Square root bizə nəyi verir? Yəni n-in kökünü verir. İndi mən yoxlamalıyam ki, həqiqətən t vur t n-dirsə, o zaman nə? Cout t-ni istəyir də bizdən. Əks halda cout no. O böyüyən kiçilmi yadına deyil. Və salam. İstəsiz run edib yoxlaya da bilərsiniz. Qaynaq nəsə var? Xeyr, mən boş ver. Tamam. İndi olsa bu funksiyaların hamısını bir qrup qəşəng düzəməlli yad eləyəcəyik. Output count of n natural numbers consists of even digits. Falan sorularda birinci səhv. Yox, bu deyil. Son şərtini başa düşün, sonra yazmanı çalışın. Son şərtində bizdən nə istəyir uşaqlar? Bu biraz yəni overall baxanda çətin sualdır bayaqkilara nisbətən. Amma məncə biraz düşünsək yaza bilərsiniz. Yəni nə mənada? Bizə deyir ki, bir dənə n ədədi verilir. Belə yazaq, yaxşı. Deyir ki, ədədin uzunluğu n olsun, yəni n rəqəmi olsun. Okay, n rəqəmli bir ədəd olsun və ancaq içindəki rəqəmlər cüt rəqəmlərdən ibarət olsun. Yəni içində ancaq hansı rəqəmlər ola bilər ədədin? 0, 2, 4, 6, 8. Yəni ədəd ancaq bu rəqəmlərdən ibarət olsun. Hə, uzunluğu n olan neçə dənə belə ədəd var? Məsələn, uzunluğu 1 olan elə bu ədədlərin özləridir, amma 0 natural deyildi, onu saymırıq, yəni 4 dənə. 2, 4, 6, 8. Bu olur, məsələn, biz 1 olanda cavabımız 4. Məsələn, baxaq 2 üçün. 2 üçün səhv eləmirəmsə 20 dənə cavab var. İndi hardan gəldiyini deyəcəm. Baxın, məntiqimiz budur ki, belə yazsam, 2 dənə ox qoysam, indi görəcəksiniz, ədəd 0 ilə başlaya bilməz heç vaxt. Düzdür? Onun üçün bura mən ancaq nə qoya bilərəm? 2 qoya bilərəm, 4 qoya bilərəm, 6 qoya bilərəm, 8 qoya bilərəm. Okeydir mi bu? Yəni 0 ilə başlaya bilmədiyi üçün mən düşünəcəm ki, ədəd 2-dən başlayıb 8-ə kimi gedəcək. Amma ikinci mərtəbəyə mən 0 da qoya bilərəm də. Yəni mən bura 0 qoymamda heç bir problem yoxdur. Ədədin ortasıdır. Ədədin ortasında hər bir rəqəm gələ bilər. Onun üçün 0, 2, 4, 6, 8 olacaq. Riyaziyyatdan bilmirəm. Yəni bəzilərimizin siniflərimiz biraz fərqlidir. Dekad hasil deyilir buna. Ehtimal kimi baxsaq, yəni neçə dənə ehtimal varsa, onları sadəcə bir-birinə vurmalısınız. Birincidə 1, 2, 3, 4 dənə ədəd var. Deməli, bura 4 yazıram. İkincidə 5 dənə ədəd var. Onun üçün bura 5 yazıram. 4 vur 5. Mənə eləyir neçə? 20. Onun üçün 2 üçün cavab olur 20. Məsələn, bizdən 3'ü soruşsaydı, heç nə. Yəni, bildiyiniz məntiqi düşünsəz, bunun bir dənə kopyasını, baxın, bunun sanki bir dənə kopyasını kopyalayıb yanına yapışdıracağım. Bunu kopyalaya bilmədim. Copy paste desək. Aha. Yəni
sanki düşünün ki bu bunun yanına gələcək bir dənə. Vəssalam. Yəni onun üçün cavabımız onda nə olacaq? 4 vur 5 vur 5. Aydındır? O da bizə eləyəcək 100. Və məntiqən baxa bilərsiniz ki, bundan sonrakılar hamısı bu şəkildə təkrarlanacaq. Tamam? Onda mən deyəcəm ki, yəni məndə cavab onda nə olur? 1 üçün cavab 4-dürsə, 2 üçün cavab 4 vur 5-dirsə, 3 üçün cavab 4 vur 5 vur 5-dirsə və yəni bunların hardan gəldiyini başa düşdükdə, düzdür? Yəni birincinin 4 olma səbəbi ədəd 0 ilə başlaya bilməz. Amma ondan sonraki 5 dənə səbəbi də yəni uzunluğumuzun n olmağıdır. Və salam. Deməli mən bir düstur alıram, yəni bundan istifadə edeyim. O da nədir? Yəni n-dən uzunluğu olan üçün cavabı olur ki 4 vurulsun belə yazaq da 5 üstü n minus 1. Bu qədər. Yəni bu bizim cavabımız olur. Yəni bunu hesablamaq lazımdır və salam. Biz də bilirik ki, biz keçən dərs danışdıq. Üstü qüvvəti hesablamaq üçün nədən istifadə etmək lazımdır? Power'dan. Power 5,n-1 yazsam, bu elə mənə bununla eyni şey olacaq. Düzdür? Bu da 4-dür. 4 vurulsun bu. Yəni mən n-i alıb çıxışa bunu hesablayıb verməyim bəs edir. Aydındır? Bəli. Tamam. Uşaqlar, bir dənə bunu vurğulayım. Biraz qəribə gələcək. Proqramlaşdırmada belə də hələ ki ola bilər çox qarşılaşmayasınız, amma ən səhv işləyən bir proqram var. Səhv dediyimlə nəyi nəzərdə tuturam? Bildiyimiz bu indi sizə dediyim bu power funksiyası çox zaman səhv işləyir. Yəni nə mənada çox zaman? Ədədlər böyüdükcə, yəni deyək ki, çox böyük ədədləri vurmaq lazım olanda power biraz səhv işləyə bilir. Düzdür, biz indi gələcəkdə məsələn dövrlər, for falan keçəcəyik. Orada öyrənəcəyik ki, heç power ehtiyac yoxdur. Məsələn 5 üstü n-1 hesablamaq üçün 5-i n-1 dəfə özünə vur. Yəni get forla, dövrlə elə. Amma indi yəni deməyim nədədir? Biz dövr keçmədiyimiz üçün, yəni bu povdan istifadə etməyə məcburuq və ola bilər ki, məsələn bu sualın həllini göndərsə və pov səhv işləsə, tamam, yəni biz biləcəyik ki, avtomatik povun məsələn səhvidir. Çünki dedim ki, mən özüm dəfələrlə bunun şahidi olmuşam ki, power funksiyası səhv işləyir. Okey, məsələn bəzən ola bilər indi məsələn bu həlli yazıb göndərəsiz, səhv işləsin. Ona görə deyirəm ki, indidən biləsiz. Tamam? Okeydirmi? Okey, tamam. Sonra next number is 3. Yəni bu next number is-ə qədər sualın adıdır. 3 bu sualdan neçə dəfə olduğudur. Yəni, o elə yəqin ifadə eləmək istəyiblər. Deyir bir dənə n ədədi var. N-dən böyük tam kvadrat ədədi çıxışa verir. Hə, tamam. Məsələn, nə deməkdir bu? 7-dən sonra gələn elə bir ədəd ki, hansısa ədədin kvadratıdır. Məsələn, 7-dən sonra gələn 3-ün kvadratı var. Düzdür? Məsələn, 12 versəydi, 12-dən sonra gələn 4-ün kvadratı var. Düzdür? Məsələn, 101 versəydi, baxın, 100 101-dən əvvəl gəlir. Onun kvadratını cavab kimi götürə bilmərəm. Mən məcburam ki, 11-in kvadratı, 121-i götürüm. Tamam? Okey? Yaş, bəs necə edeyim mən bunu? Necə düşünüm ki, mən necə edeyim ki, ədəddən sonra gələn kvadrat ədədi tapım? Okey, gəlin biraz fikirləşək. Düzdür, mən cavab bilirəm, amma sizə direkt cavab demək istəmirəm. Yaxşı, mən necə edeyim ki, 100 yaxşı, bu biraz pis örnək olacaq. Məsələn, 103 olsun. 103-dən istifadə edib mən cavabı 11 alım. Desən 3-ünü də səhv yazmışsınız. Nə bu? M-ə baxdıq. N-ə baxırıq. Düzdür? Aha. Aha, 3-ünü də səhv. Yaxşı, mən necə edeyim ki, 103-dən istifadə edib belə də 11 alım. Bu necə eləyə bilərəm? Bunu eləmək üçün gəlin biz başqa bir nümunəyə baxaq. Sonra qayıdarıq bura. Məsələn, Rafiq, sənin davam edək, yəni spesifik sənə sual verirəm. Təsəvvür et ki, sənə bir dənə ədəd vermişəm. Amma sənə deyirəm ki, 100% bu tam kvadrat ədəddir. Məsələn, sənə vermişəm 225.
Bu neçən kvadratıdır? 15. 15. Bu necə tapdın? Yəni necə bildin ki, bu 15-in kvadratıdır? Əzbərləmiş. Hə, düzdür. İndi məsələn biz onu kod olaraq necə bilək ki, bu 15-in kvadratıdır? Ya SQRT Aysa, funksiyasını kökün altına sala bilərik də, uzun sözün qısası, düzdür? Kökün altına salsam, mən biləcəm ki, bu 15-in kvadratıdır. İndi uşaqlar, sizə belə bir şey deyirəm. Yaş, bəs indi səndən soruşsam ki, 225-dən sonra gələn tam kvadrat ədədi tapa bilərsən, yəni bu tam kvadrat ədəddir. Bundan sonraki tam kvadrat ədədi tapa bilərsən, nə edərdin? Anladım. Kökünü tapıb üstünə bir əlavə edib onu Aysa, tapalım. bundan sonraki tam kvadrat ədəd böyük ehtimal ki 16-nınkidir, düzdür? Niyə? Çünki Bəli. 15-dən sonra gələn tam ədəd 16-dır. Deməli, bundan sonra da yenə bunun kvadratı olacaq. Bu da 256 eləyir səfərləməmsə. Mən əzbərləməmişəm, məsələdir. Hə. Deməli, mən belə bir baxın, keçiddən istifadə edə bilərəm də. 225-dən 15-i aldım. 15-in üstünə 1 gəldim, həmişə 1 gələcəm. Sonra 10 kvadratını yüksəldib sonraki kvadratı tapacağam. Baxın, amma bizim dediyimiz axı hələ ki şeylər üçün işləyir. Belə, ancaq tam kvadrat ədədlər üçün işləyir. Kökünü tapdıq, üstünə 1 gəldik, sonra təzədən kvadratı yüksəltdik. Yaxşı, bəs mənim ədədim tam kvadrat ədəd deyilsə neyniyim? Hətta biz bunu bayaq da şahid olduq uşaqlar. By the way, bura kimi aydındır? Yəni, ədəd tam kvadrat ədəddirsə nə baş verdiyi aydındır? Bəli. Okay. Yaş, bəs deyək ki də, məsələn, ola bilər ki, verilən ədəd tam kvadrat ədəd olmasın. Mən bayaq da şahid olduğunuz kimi, məsələn, kök altda 103 tam olaraq 10 deyil. Yəni, 10 tam nöqtə neçəsədir. Düzdür? Nə bilim, 1, 2 falan nəsə belə bir şey gedir. Amma biz nə dedik? Yaddaşda bunu kəsr hissəsi qalmır. Ancaq tam hissə qalır. Düzdür? Yəni, kök altda 103-ün cavabı əslində 10 kimi yadda qalırsa, onda mən deməli elə bu alqoritmi bütün ədədlərə tətbiq edə bilərəm. Niyə? Çünki deyək də, ixtiyari bir x ədədim var. Mən bunu kökə salsam, bu bir növ gedəcək. Deyək, mənə x ədədindən əvvəlki tam kvadrat ədədin kökünü tapacaq. Biraz qəliz oldu. Nümunə ilə göstərirəm. Baxın, 103. 103-ü kökə salsam, gedəcək özündən bir əvvəlki tam kvadrat ədəd nədir? 100-ün kökünü tapacaq. Yəni, bu bunu tapacaq əslində. Onu. Hə, indi bunu tapandan sonra yenə baxın, artıq gəldik buna da. Bunun üstünə 1 gəl, eləsin 11. 11-in kvadratı sizə versin 121. Hə, deməli, neynədik? Ədədi sadəcə kökə salıb, üstünə 1 gəlir, təzədən kvadratı yüksəltmək bəs eləyir. Aydındır? Bəli. Qaynaq nəsə var? Dəqiq. Yaşayan koduna baxaq, 2 dəqiqə sonra davam edək. N ədədi var. N-in kökünü tapdım. Elə kodumuzun yarısı yazılıb. Düzdür? Sonra T++ eləməyim nə demək idi? Bir və çoxalması. Bir dədə. Bir və çoxalması. Aysa, bir var çoxaldacaq. Daha sonra inirəm. Shout T vur T. T vur T. Bu qədər. Okey, uşaqlar. Qaynaq səvər. Sadə bir operasiya ilə elədim. Tamam mı? Qəşəng. Tamam, bu da belə. Şuna da sualımız var. Möhtəşəm. O sualını hamı yazıb, son şərti maraqlıdır. Tamam, sadə sualmış. Amma long olmağı nəzərə almışsınız. Bəzən uşaqlar int yazıb üstümə səhvlə gəlirlər. Qəşəng. Uşaqlar, sizə bir çox qısa bir anımı danışacağım. Bir dəfə uşaq nə düşünüb? Görüb ki, burada 10 var və burada da mənfi 10 var. Gedib belə bir kod yazmışdı. Çox maraqlıdır, sadəcə sizin başınıza gəlmədiyi üçün şadam. Siyahut mənfi işarəsi qoymuşdu. Daha sonra n yazmışdı. Baxın, 3 verəndə, düz işləyir. Yəni, qabağına tirə qoyur, sonra 3 yazır. Amma uşağı başa sala bilmədim ki, sən bura mənfi 3 yazanda, bu bizə 2 dənə tirə 3 verəcək. Səhv, yəni hamımız görürük də, uşağın tutturduğu buydu ki,
Məsələn biz riyaziyyatda nə bilirik? Məsələn bir ədəddən, yəni məsələn 5-dən çıx -3 yazanda nə baş verir? Bunu 2 dənə mənfini müsbət eləmir. Yəni 5 üstə gəl 8 kimi 5 üstə gəl 3 kimi görür də bunu. Uşaq tutturmuşdu ki, müəllim, axı bizdə 2 dənə mənfini niyə müsbətə çevirmir? Yəni məsələn dediyim kimi bu halların sizdə olmadığı üçün çox xoşbəxtəm. Tamam, tamam. Çox gülməli olmasa da. O, P-ni də hamı yazıb. Daha bir sevinclə. Bu P biraz çətindir, yəni bayaqkıya nisbətən, amma yazmısınız. Halda təbriklər. Q. Aha, başqa bir shape sualı. 4 dənə ədəd var. Onlardan istifadə edərək bir düzbucaqlı qura bilib bilmədiyinizi tapın. Əgər mümkünsə onların cəmini çıxışa verin, deyilsə də çıxışa no verin. Yəni məsələn mən tərəfi 7 və 4 olan bir düzbucaqlı qura bilərəm. Amma bunlardan bir düzbucaqlı, yəni trapesiya falan nəsə qurmaq olar, amma düzbucaqlı qura bilmərik. Son şərt aydındır, ümid edirəm hamıya. Bir dənə görə kimlər yazıb, kimlər yaza bilməyib. Mən də 70 kol verməyəm. Necə? Mən də 70 kol verməyəsəm. Hansına Q-yə baxırdıq, düzdür. Tamam, bir baxaq. Nə yazmışıq? A or A Q və buradan dəyişdim bir dəqiqə. Kodu görmüşdüm bir dəfə deyən. Int Mən bəzisi 60. aha demişdik. Tam 17 dərsim 70 kol verdim. A Y R J'dirsə, A R J Y'dirsə və yaxud da bunu təkrar yazmağa nə mənası var deyəcəm bir dəqiqə. Bunu təkrar yazmasan. Ayda təkrar yazdım mən. Üçüncü bir hal. Yox, düzdür, böyük ehtimal səhv burada deyil, yəni çünki orla yazmısan, yəni. Amma yox, bir dəqiqə burada da ola bilər. Hə, burada da elə böyük ehtimal. Yəni budur səhvin, tamam? Bu artıqdır. Okay? Olduğunu Okay, bir də onu silsən böyük ehtimal düzələcək. Tamam, Q. Rəşidin səhvinə baxaq. Rəşid, sən nə eləmisən? Aha. Səndə də böyük ehtimal bərabərlər artıq deyə Rəşid. Çünki BD-də kvadrat da düzbucaqlıdır da. Yəni o da düzbucaqlı sayılır da, yox. Mən onu saymadım. Sən saymamısan, hə. Amma məncə o da sayılmalıdır, düzdür? Bilirəm, o şey xüsusi halıdır. Ay, yəni necə ki bütün rəqəmlər ədəddirsə, o da məncə sayılmalıdır. Amma 80 bal verdin də. İndi 80 verdi, gözlə baxaq. Q bir dəqiqə nə yazdın? A Y-dirsə və R Y-dirsə və yaxud da A R-dirsə və yaxud da Y J-dirsə bir dəqiqə, hə, bir dəqiqə desən, mən səhv dedim, amma nəyə səhv dedim? A Y-dirsə, A R-dirsə, A J-dirsə olmalıdır onda. Gəl, sənin vəzifə mən yoxlayım bu səfər. Bir də sən göndərməli olmayasan. Gəl, burada düzəldək. A Y-dirsə, R Y-dirsə, A R-dirsə, Y J-dirsə, A nə qalıb? Y-ni yoxladın, J qalıb bir dənə. A J-dirsə və Y R-dirsə. Yəni üçüncü varmış onda deməli. Bir dəqiqə. Deməli dediyim, yəni ehtiyac olurmu? Hə, oradaymış problem. Tamam. Bir dənəsinin şeyini səhv yazmısan. Oldu mu? Okay. Şey vaxtım üçün. Tamam. Uşaqlar, mən bunu çox eləyirəm. Nəyə nəzərdə tuturam? Bundan sonra dərsimiz yoxdur. Yəni kimsə əlavə dərsə falan qoşulmayacaq. Firman. Rafiq, Rəşid. Ola bilər bir 5-10 dəqiqə dərsimizi uzatmalı olum. Onun üçün soruşuram. Tamam. Problem olmaz. Olmaz. Okay. Qəşəng. Tamam, bir dənə ev tapşırığını qutaraq, çünki istəmirəm qalsın gəlin dərsə. Bir dənə tez baxaq. Uzun sözün qısası. Bizim M dənə nəyimizsə var. Yox.
bir dənə bizim M qədər pulumuz var, uzun sözün qısası. Və belə də bufetdə də bir dənəsi N olan bir nəsə satırlar, şirniyə satırlar. Yəni 27 tək manatımız var. Bir dənəsi də 10 manatdır. Biz neçəsini ala bilərik? Yəni uzun sözün qısası bunu soruşur. Yəni A, B alıb A böl B-ni çıxışa vermək lazımdır. Son şərtin bu ehtimal başa düşməmisən. Yəni o qədər çətin sual deyil çünki. Tamam? Bir də deyirəm. Bizim total 27 manat pulumuz var deyək. Bir dənəsi də 10 manatdır. Biz neçəsini ala bilərik? Bizdən bunu soruşur. Aydındır? Aha. Okay. Son şərti biraz bu ehtimal hansısa rus dilində ya da hansısa yəqin başqa dildən tərcümə olunub. Çünki bu sözlər hamısı rus və ya Ukrayna sözlərinə oxşur. Tamam. Aha, S sualı. Heç kimin yaza bilmədiyi məşhur sual. Bizə nə deyir? Bu bayaqki sualın yəni bir başqa növüdür əslində. Bir başqa növ yəni nə nəzərdə tutulur? Onun biraz daha çətin versiyasıdır. Nə demək istəyir sualda? Bayaq nə deyirdik? Ancaq tək rəqəmlərdən ibarət soruşurdusa, indi bizdən soruşur ki, neçə dənə belə deyək də, tək özü, yəni ədədin bütöv quranda tək ədəd alınan ədəd var. Daha açıq deyim. Məsələn, biz bayaq 2, 4, 8, 6 sıfırdan ibarət ədədləri qururduqsa, məsələn, indi bizdən soruşur ki, 125 kimi məsələn, 3 rəqəmli olsun və tək olsun. Baxın, 3 rəqəmlidir və bütün rəqəmləri tək istəmir. Sadəcə sonuncu rəqəm, yəni ədədin özü tək olsun, yəni bütöv ədəd tək olsun. Biz də bilirik ki, ədədin son rəqəmi təkdirsə, bütöv ədəd təkdir. Ədədin son rəqəmi cütdürsə, deməli, bütün ədəd cütdür. Ondan, baxın, bayaqki məntiqi mən bir də eləyəcəm. O bayaqki sualın bir xatırlatmasını eləyək. Məsələn, 3 rəqəmli üçün baxanda biz nə edirik? 3 dənə rəqəm çək, 3 dənə xətt çəkirəm. Baxın, onda ən sadədən başlayaq, ən axırıncıdan başlayaq. Bizə nə deyir? Ədəd tək olmalıdır. Yəni, ədədin son rəqəmləri tək ədədlər olmalıdır ki, ədədlər tək olsun. Buna əsasən sizdən soruşum gəl. Rafiq, mənə deyə bilərsən hansı ədədlər ola bilər burada? Mən də başa düşmədim, necə deyə bilərəm ki? Bax, bir evi düşün ki, bax, üzərində rəqəmlər yazılan legolarım var, tamam. Rəqəmlər yazılıb da belə deyək. Sən 3 dənəsini yan-yana qoyub bir dənə lego düzəldəcəksən. Okay? Yəni bir ədəd düzəldəcəksən də uzun sözün qısası. Və ədədin tək cüt olmağını mən nəyə əsasən bilirəm? Müəllim, tək cüt olmadan rəqəmlərdən sonuncu ədədi tək və ya cütdürsə, yəni... Aysa, sonuncu rəqəmi uyğun bilirəm ki, ədəd tək olacaq ya cüt olacaq, düzdür? Bəli. İndi mən sən deyirəm ki, elə ədəd qur ki, sonu tək olsun. Deməli, sən bura əlindəki legolardan hansıları qoya bilərsən? Yəni, 0-dan 9-a kimi ədəd rəqəmlərim var. Deməli, bura nələri qoya bilərsən ki, ədədin sonunda tək ədəd alınsın? Tək ədədlər. Yəni, tək ədədləri qoysan, nə olur? Yəni, 1-i, 3-ü, 5-i və 9-u. Tamam, başa düşdük. İndi, Rəşid, buna uyğun mənə deyə bilərsən ki, mən ədədin ilk yerinə nə qoya bilərəm? İlk yerinə birdən 9-a kimi olar. Təklər, cütlər daxil, yoxsa ancaq təklər? Təklər və cütlər daxil. Aysa, niyə 0 qoymadım? Bir də bu yoldaşları izah elə. Çünki 0-dan başlayan ədəd yoxdur. Aysa, yəni mən atıram da 0.91 deyə bir ədəd qura bilmərəm uşaqlar. Yəni kimsə düşünə bilər ki, mövcuddur, amma yəni 0-la başlayan ədəd ola bilməz. Onun üçün mən buradan sadəcə 1-dən 9-a kimi ədədləri daxil edəcəm. Yaxşı, Ayan, onda mənə deyə bilərsən ki, bəs orta üçün bir hansısa striktim qaldı. Yəni mən nəsə şərtim var orta üçün. Tam 0 qoya bilərik. Aha, qoya bilərik. Yəni 0 da qoya bilərik. 0.9. Aysa 0-dan 9-a qədər. Üçü də aydındır. Yəni nə baş verdiyi. Bəli. Okay. Yaxşı. Bayaq necə düsturunu çıxartdıq, indi də 2 dəqiqə çıxardaq. Birinci yerə
9 dənə müxtəlif qoya bilirəm deyə 9 vurulsun. Ortaya heç bir striktim yoxdur. Deməli 10, yəni 10 dənə rəqəmin 10-unu da qoya bilirəm. Axırıncıya da 5 dənə rəqəm qoydum, təkləri. İndi məsələn bu 3 rəqəmli üçündür. Cavab, yəni bunu hesablasaz hər neçə eləyirsə odur. Məsələn 4 olsa, yenə 9, ortada 2 dənə bir xətt olacaq. Onlar üçün yenə 10, vur 10, vur 5. Yəni n-in sayı artdıqca 9 ilə 5 həmişə sabit qalır. Sadəcə onların sayı artır. Deməli mən düşünəcəm, yəni bunu şey olaraq yazsaq, 9 vur 5 vur 10 üstü n-2. Niyə n-2? Çünki bir dənəsi 9-a gedib, bir dənəsi 5-ə gedib. Hə, qalan belə də n-2-dən yerin hamısını 10 qoyacam. Buna görə də cavab olur həmişə bu. Okeydirmi? Bəli. Tamam. Bu suala əvvəlkilərdən çətin eləyən bir dənə məqamı var. Təəssüflər olsun ki, o da budur ki, biz bir dənə if yazmalıyıq. Bu if nədir? N 1 olanda uşaqlar, siz düstura yerin qoysanız, görərsiniz ki, cavabı səhv hesablayacaq. Cavab əslində 5 olmalıdır. 1 olan, yəni uzunluğu 1 olub da tək olan neçə dənə rəqəm var? Bildiyimiz tək rəqəmlər. 1, 3, 5, 7, 9. Düzdür? Amma bizə cavabı 45 falan, 45 yox əslində 45 böl 10 verəcək. O da hardasa 4 edir, yəni səhv verəcək. 2 üçün də səhv hesablayacaq. Yəni 2 üçün qoysaz, yox 2 üçün düz hesablayır. Hə, bir dənə 1 üçün səhv hesablayır. Yəni 4 verir. Onun üçün də bir dənə if qoyursunuz ki, n 1-dirsə cavabı 5 ver. Yox, n 1-dən başqa bütün hamısı üçün ged elə bu ilə hesabla. Aydındır? Okey, problemin olduğunu gördük. Yəni bir də bu sualı digərlərindən çətin edən budur. Daha sonra S-ə baxdıq bir saniyə. T 3-dən daha kiçik, yəni adi if sual kimi düşünə bilərik artıq. Nə deməkdir bu? Yəni 3 dənə ədəd var, hansı daha kiçikdir? Mən bunu sadə iflə yoxlaya bilərəmmi? Əlbəttə yoxlayaram. Sadəcə fərziyyələrin üzərindən gedəcəksiniz. Yəni fərziyyə nə edəcəyik? A, B, C var deyək əlimizdə. Mən bilmirəm hansı cavabdır. Və bu tipli suallarda, yəni ümumiyyətlə şolar, bu tipli suallar eləməyin ən yaxşı yolu fərziyyədir. Fərz eləyin. Siz fərz eləyin, qalanı gələcək. Nə mənada? Deyək ki, cavab A-dır. Yəni fərz eləyirəm ki, cavab A-dır. Cavabın A olmağı üçün hansı şərtlər ödənməlidir? Yəni A ən kiçikdirsə, deməli hansı şərtlər ödənir? Ən kiçik olmaq hamısından kiçikdir deməkdir. Yəni deməli A kiçikdir B-dən və A kiçik olmalıdır C-dən. Başa düşdük? Niyə gəldi bura? Çünki A kiçikdir, yəni mən cavabın A olduğunu düşündüyüm an bu şərt ödənməlidir mütləq olaraq. Okay? Yəni B A-dan kiçik olsa A ən kiçik ola bilər. Deyəcəksiniz ki, yox axı B var, yəni B ondan daha kiçikdir. Sonra eyni prosesi davam etdirirəm. Düşünürəm ki, B ən kiçikdir. Okay. Baxın uşaqlar. B ən kiçik olmalı nə deməkdir? Deməli B kiçik olmalıdır həm A-dan, həm də B kiçik olmalıdır nədən? C-dən. C üçün eyni şey yazım. Sonra daha qəşəng bir şey göstərəcəm. Həm A-dan kiçik olmalıdır, həm C kiçik olmalıdır B-dən. Tamam. Başa düşdük bu necə gəldik bura? Bəli. Okay. Bəli. İndi baxın, sizə maraqlı bir şey. Bax, bizim if-əslərimiz necə gedir? Yəni, birinci ifi yoxlayır. Deyək ki, bu şərt ödənmədisə düşür aşağı, düzdür? Əgər, baxın, bunu yadda saxlayın ki, əgər bir ifiniz varsa və bu if ödənməyib, aşağı düşübsə, deməli, bunun içindəki səhvdir də. Yəni, bunun şərti səhv olub ki, bu düşüb aşağı. Ya bu məntiqlə düşünə bilərik də. Düzdür? Okay? Yəni keçib elsifə. Tamam. İndi baxın. Bu ödənsə, yəni A ödənsə, bu şərt ödənsə okeydir. Yəni çıxışa verəcək, duracaq. Yox, əgər ödənməyibsə, deməli bu şərt səhvdir də. Yəni A B-dən kiçik deyil və A C-dən kiçik deyil. Yəni düzdür. Ola bilər ikisindən biri düz olsun, amma yenə də yəni ikisi bir yerdə düz deyilmiş ki, deyil ki, aşağı düşüb. Onda uşaqlar
Mən düşünürəm ki, avtomatik. Deməli A ən kiçik ədəd deyil. Yəni nə olur olsun, cavab A deyil də, düzdür? Onda mən avtomatik bunu yoxlamaq məcburiyyətində qalmıram. Baxın, niyəsinə bir gəlim. Yəni ümumilikdə gəlirəm. Çünki A əgər B-dən kiçik B deyək də, B A-dan kiçik olsaydı, yox, üzr istəyirəm. A B-dən kiçik olsaydı, elə cavab burada düz olardı da. Düzdür? Yəni burada ödənməyibsə, deməli burada yenə buna baxmanın artıq mənası yoxdur. Və yaxud da burada gələcəm. A S-dən kiçik olsaydı, elə burada ödəyərdi də. Niyə bura gəlib bir də? Onun üçün deməli buna da baxmağımın ehtiyacı yoxdur. Və bir yandan burada da düşünəcəksiniz bunun üçün də. Baxın, bura baxsaz, əgər bu şərtdən bu şərtə düşmüşüksə, deməli B deyək də, B S-dən böyük deyil ki, yəni bu şərt bir dəqiqə dilimi dolaşdı. Baxın, B S-dən kiçik olmayıbsa, yəni bu şərt ödənməyibsə, deməli avtomatik B böyükdür S-dən. Düzdür? Deməli onu yəni belə də else halıdır da bir növ, yəni avtomatik deyə bilirsiniz. Onun üçün deməli buna da baxmağa ehtiyac yoxdur. Sadəcə baxmalı olduğunuz bu şərtdir. Buna baxdınız. Sonra bu ödənmədisə bir dənə bunu yoxlayırsınız. Sonra deyirsiniz ki, avtomatik bu da deyilsə, deməli cavab C-dir. Nümunə verim, daha rahat başa düşəcəksiniz. Baxın, deyək ki 3, 1, 7 olsun. Baxın, bir dəfə fərz edirsiniz ki, cavab 3-dür deyək. Nə olmalıdır? 3 həm 1-dən kiçik olmalıdır, həm də 7-dən kiçik olmalıdır. Düzdür? Yəni fərziyyəmiz budur. Tamam. Başa düşdünüzmü? Amma 3 1-dən də kiçik, 1-dən kiçik deyil də ya. Deməli 3 ən yaxşı cavabım deyil. Yəni ən kiçik cavab bu deyil. Tamam. Okay. İndi baxın. Bax bir dənə özünüz həqiqətən bir damcı fikir verin, başa düşəcəksiniz. Bax, bəyə burada nə yazmışam? Siz yenə də ki cavabın B olduğunu düşünürsünüzsə, siz gəlib B-ni A-la müqayisə eləməlisiniz. Həm də C-ilə müqayisə eləməlisiniz. Amma siz onsuz da gördünüz ki, 3 cavab deyil də, yəni bu 3 cavab ola bilməz. Deməli, belə də biri gəlib bir də 3 ilə yoxlayarsınız. Onsuz da yoxlamısınız da bunu. Yəni bir şərt əvvəl bunu yoxladınız. Düzdür? Bir də yoxlamağın yeri var, mənası var. Yoxdur da. Sadəcə bir dənə 1 ilə 7-ni yoxlasam bəsdir. Deyək ki 1 ilə 7-ni yoxladım, 1 cavabdır. Yəni görürəm ki, həqiqətən ən kiçik ədəd 1-dir. Deyək ki 1 7 yox 0 versəm bura, bu səhv çıxacaq. Yəni 1 0-dan kiçik deyil. Onda siz indi 0-a baxanda gəlib təzən 0 1 ilə yoxlamağınızın mənası var. Siz olsa bir şərt əvvəl bunu yoxladınız da, düzdür? Yəni bir də yoxlamağın heç bir mənası yoxdur. Ona görə deyəcəyik ki, birinci ifdə hər ikisini yoxlayırsınız. Yəni bunu ilə bunu, bunu ilə bunu. İkinci ifdə sadəcə bunu ilə bunu yoxlayırsınız. Siz əgər onsuz else düşmüsünüzsə, deməli A deyildisə cavab, B deyildisə, deməli avtomatik C-dir. Və salam. Bu ilə də C-ni avtomatik çıxışa verə bilərsiniz. Aydındır? Baxın, bir də deyirəm. Bu 6 dənə şərti yazma halı da düzdür. Yəni mən bunların üstünə xətt çəkdim. Ya bu şərtlərin hamısı düzdür. Sadəcə, yəni bildiyiniz şeyi, yəni bir dəfə yoxladığınızı bir də yazmış olursunuz da ya. Bunu eləmək artıq biraz artıqdır və istəyirəm ki, artıq yavaş-yavaş bunlardan bu trikləri öyrənəsiniz. Tamam? T-yə baxdıq. U eşlə bizə bir ədəd verilir. Ədədin rəqəmlərini dəyişməliyik. Heç nə adi mənlik. Baxaq. Bir dəqiqə. Bunu yazanlar istəkli olaraq mı düz yazmısınız, yoxsa istəməyərəkdən düz yazmısınız? O maraqlıdır mənə. U. Kim yazıb? Rəşid. T vur 10. Tamam, bir ədəd qurmuşsan. Bir dəqiqə, biz U-ya baxmalıydıq, düzdür. Okay, düzdür. İkiniz də düz yazmısın. Yəni, ədəd qurmağa ehtiyac yox idi, amma qurmaq da bir problem deyil. Ayən, çox vaxtınız gedməsin deyə elə burada göstərəcəm. Ədədin rəqəmlərini tapırsan sadəcə, yəni məntiq olaraq. Və
Sonra o ikisinin, yəni istənilən ikisinin yerini dəyişirsən. Bu qədər. Yəni çox da əlavə heç bir prosedur yoxdur. Aydındır? Oldu. Ben başardım. Bunun bir çətin versiyası var bu sualın. O hələ qabağımıza çıxmıyor. Qabağımıza çıxsa onu da izahını ətraflı verəcəm. Bizə bir ədəd verilir. Bu ədəddən bu sual desən səhvən düşüb. Bunun burası salmalı deyil yaxı. Bir dəqiqə. Bu hansı sualdır? B sualı. Uşaqlar bu səhvən düşüb. Bunu şey deməmişəm hələ. Tam bunu boş verin. Bu düşməməli idi. Gözümdən qaçıb. 5 rəqəmli bir ədəd var. İkinci yerdə və dördüncü yerdə duran rəqəmi silməlisiniz. Kimlər yazıb? Hamı yazıb qəşəng. X deyək ki 3 dənə ədəd var. Onların içində ən azı bir dənə müsbət olmalıdır. Ən azı bir dənə mənfi olmalıdır. Sadəcə bunu yoxlamağımızı istəyir. Çox bilmirəm, yəni yazanlar bir dəqiqə kimlər yazıb? X sualı düzdür. Aha. B deyək, overall-da baxsaq, yəni adi bir if-lə yazmaq olar. Yəni bütün halları göz qabağına qoyub, yəni bir dəfə düşünəcəyik ki, A mənfidir, qalan hamısı müsbətdir. Bir dəfə düşünəcəyik B mənfidir, qalan hamısı müsbətdir. Bu şəkildə yazmaq olar. Amma bir dənə bunu başa salmaq istəyirəm ki, bəzi hallarda, yəni biz bayaq məsələn o bir dənə bu suala baxdıqda, gözləyin onu bir dənə belə qayıdım xatırlatma kimi. Burada bir dənə suala baxdıq. Səfər. Oho, mən nə qədər getmişik. Aha, burada baxın bir dənə suala baxdıq. Yadınıza gəlir, müsbət mənfiyə baxırdıq. Biz burada müsbətə odaqlanmışdıq. Amma uşaqlar, biz bəzən, yəni bundan bir ilhamlanım, referans kimi göstərsəm, biz bəzən müsbətə yox, mənfiyə odaqlanacağıq. Bunu da bir dəfə görmüşük, yəni bir dənə sualda eləmişik. Nə deməkdir? Yəni bəzən ola bilər ki, deyək ki, cavabın no olma halı daha azdır, amma yes olma halı daha çoxdur. Yəni ehtimal olaraq, məsələn, faiz olaraq baxsaz, deyək ki, yesin halı daha çoxdur və çox olan şeyin ehtimalları da çoxdur. Yəni siz çoxlu hallara baxmalısınız, amma no-da az hal var, yəni cavabın no olma halı. Elə olanda, yəni kodumuz həm qısa olsun deyə, həm yazmaq asan olsun deyə, biz belə deyək, if-ə əsasən no hallarını yazacağıq. Else hissəsinə bu səfər yes yazacağıq. Yəni düşünəcəyik ki, deyirsən ki, məsələn deyək ki, atıram, parka getmək istəyirsən. Deyirsən ki, hava yaxşıdırsa getmə. Bu no halıdır. Atıram, telefonun zərfəsi azdırsa getmə. Yine no halıdır. Else, yəni else halı, hə, get. Məsələn, getməyiniz üçün daha çox ola bilər ki, şeyə baxmalısınız. Amma getməmək üçün səbəbiniz daha azdırsa, onda yəni belə də hansının ehtimalı daha azdırsa, onun iflərini yazıb qalanlarını else atmaq daha rahatdır. Aydındır? Bir növ başa sala bildimmi? Öyle. Okey. Bəli. Tamam. Qəşəng. O zaman nə edəcəm? Mən no halına baxacağam. Nə mənada? Nə vaxt cavabım nə ola bilər? Ya 3 də müsbət olsa, ya da 3 də mənfi olsa. Yəni cavab o zaman nodur. Qalan hallarda illa da ikisindən, üçündən ikisi ya da biri müsbətdir, ya da qalanlarda mənfidir, yəni. İlla da necəsə düzələcək. Yəni no olma halım 2 dənədir. O da hamısı mənfi və ya hamısı müsbət. Bir də onu yoxlayacaqsınız ki, if A bölgüsə 0-dan or and B bölgüsə 0-dan and C bölgüsə 0-dan siyah no, çox yazmıram, işarəsini səhv qoydum, neysə. If, bir də bunun tam tərsi A kiçikdirsə 0-dan, B kiçikdirsə 0-dan, C kiçikdirsə 0-dan siyah no, else halında siyah yes. Kodu ilk dəfə bu qədər iğrənc kod yazdım. Tamam. Okeydir mi? Eşkəm bunu biraz düzəldik. Belə kod olmaz. Kod proqramistlər adına üzr istəyirəm. Yes. Siyah no
yaxud bunu. İfini özünü düzəldərsən də bu hamısı mənfi olma aydındır yəqin ki. Belə. Bu da belə. Bunun üstündən keçək. Yeni dərs danışmalıyıq tez. Müəllim, Aha. ölkənin hansı bir rəqəmi neçə dənə ədədin olmaq tapması üçün biz ancaq müqayisə eləməliyik. Yəni, məsəl üçün 2 rəqəmli ədəd olmaq üçün 9 ilə 100 arasında olmalı, belə eləməliyik. Yox, əslində biz hardasa 3 dərs sonra falan lupları keçəcəyik, dövrləri. Biz dövrlərdə artıq öyrənəcəyik ki, ədəd neçə rəqəmli olur olsun, biz onun neçə rəqəmli olduğunu rahat tapa bilirik. Tamam? Sadəcə burada var ki o, elə bir sual var. Elə, yox, ümumiyyətlə soruşuram. Ha, yox, deyək də, məsələn, çox qısa bir məlumat verim Rəşid. Məsələn, biz bu dəqiqə nə deyirik? Bizim baxa bildiyimiz ədədlər, baxa bildiyimiz deyəndə ki, yəni, biz nə deyirik? Long-longdan danışmışıq ən böyük. Deyirik ki, sadəcə hara kimi tutur? 10 üstü 18-ə kimi tutur, düzdür? Okey? İndi biz gələcəkdə inşallah sizlərlə bir dənə şeydən danışacağıq, stringlərdən. Biz stringlərdən istifadə edib ədədiyyat da saxlayacağıq. O ədədin ölçüsü bilsən nə olur? 10 üstü 6. Bax, bu 6 bunun üstüdür. Başa düşürsənmi? O ədədin ölçüsünü. Və təsəvvür et, sən bunu nə qədər if yaza bilərsən ki, o ədədin uzunluğunu tapasan. Bir dənə o kodu düşün. Okey? Yəni, ucu bucağı yoxdur da o kodun. Ona görə dediyim kimi, illa da bir yolu var və o looplarla biz onu rahatlıqla keçəcəyik. Yəni, 3 sətr koda sən ədədin neçə rəqəmli olduğunu tapa bilirsən. Sonra, buna baxdıq. Bir dənə Z qaldı, düzdür? Z. Find the total number of students is the second to the last in the least class. Find the total number of students. Cevap n plus 1 değil ki. Bölməməli olmalı. Ne yazmışsan ki Rafik? Int yazmışsan deyədi. Böyük ehtimal, yəni ümid edirəm ki səhvin odur. Bir nəfər yazanlar long. Tamam, düzdür. Tamam, int'i düzəlt. Dedim ki, uşaqlar, çalışın int'lə yazmayın. Okey. Deməli, ev tapşırıqları ilə bağlı overallda kimisənsə qaranlıq qalan oldu, kimisə səhv aldığı koduna baxmadığımız oldu. Xeyr. Okey. Nəsə problemimiz yoxdursa, bir dənə yadımdakı ev tapşırıqlarını deyim. Yeni ev tapşırığınız. Yeni ev tapşırığınız birinci buradakı qırmızılar və boşluqları tamamlamaq. Yəni Z-ə qədər hamısı bitəcək. Hamısının izahı var. Başa düşmədiniz, açın rekordu bir də baxın. Başa düşmədiniz oradan da mənə yazın. Fərq yoxdur. Bir də lazım olar, bir də deyərəm. Bir bunları qutarmaq, bu bir. İkincisi də ki Z-ə qədər. A Z-ə qədər. Tamam. Çox deyil. Yaydı, oturun işləyin. Okey? Bu belə. Ev tapşırığınız bu. Gəldik yeni dərsində 2-3 şey danışaq, sonra yavaş-yavaş qutararıq. Birinci. Mən buradan çıxa bilərəm. Burada bir ehtiyac yoxdur. Başlayaq uşaqlar. Nə ilə? Birinci məşhur funksiyalardan tez danışaq. Artıq ikisi ilə tanışıq. İkisi dediyimiz nədir? Birinci başlayaq ilə power'dan. Power dediyi nədir? A virgül B, A üstü B-ni bizə tapır. İstəyirsə bunu biraz funksiyalar çox deyəcəm. Mümkünsə bir yerə yavaş-yavaş qeyd eləyin. İnanmıram hansısa oturub sırf buna görə rekorda baxsın. Okey? Sırf bir neçə növbəti ev tapşırığını yazanda yadınızda olsun deyə. Tamam? Çalışın bunları hələ ki qeyd edin. Okey? A üstü B-ni tapır. Mən niyə belə yazdım? Bunu hamımız bilirikmi? Yerinə ədəd qoymağa ehtiyac varmı? Xeyr. Xeyr. İkinci ilə də tanışıq artıq. B deyək də. SQRT-dir. SQRT də yəni n-isə kök altda n hesablayır uzun sözün qısası. Bu ilə də tanışıq. Bayaqdan neçə dəfə yazdıq. Bunlar keçən dərs demişəm deyə bunların üstünə çox qalmır.
3 və 4-ü birdən deyəcəm. Minimum və maksimum. Minimum və maksimum. Adından görə biləcəyiniz kimi necə işləyir? A ilə B-dən hansını yazmısınızsa, yəni minimum AB yazmısınızsa, ən kiçiyi hansıdırsa qiymət olaraq onu verir. Maksimum yazmısınızsa, ən böyüyü hansıdırsa onu verir. Məsələn, minimum 3-5 yazmısınızsa, sizə 3-ü qaytaracaq. Maksimum yazmısınızsa, 3-5 yazmısınızsa, sizə 5-i qaytaracaq. Bu qədər. İstisna bir dənə hal var. Yəni istisna nədir? Yəni funksiyonun özəlliyi nədir? İçinə ancaq 2 ədəd yaza bilərsiniz. Yəni vergül 3, 4, 5 yaza bilməzsiniz. Aydındır? Ancaq 2 rəqəm. Başa düşdüyümü? Funksiyonu. Bəli. İndi belə bir sual. Yaxşı, bəs mənim əlimdə 3 dənə də olsa nə edeyim? A, B, C var. Sin A, B, C var. Cout. Nə edeyim ki, bunların minimumunu tapan bir kod yazım. Yəni dediyimiz kimi A, B, C yazmaq qəbul olunmur. Yəni işləməyəcək. Run eləsəm işləməyəcək. Define'ini biraz sündəyərəm. 3, 5, 1. Neyim ki bunların minimumu? Necə bir kod yazım? Kimin nə fikri var? Mən if-lə eləmək olar. Okey, if-lə yazı bilərsən, düzdür. Bayaq yazdıq hətta. Yəni dedik. Amma başqa necə eləyək ki minimum? Yəni elə eləyək ki minimumdan, funksiyondan istifadə eləyək. Avtomatik uşaqlar belə bir şey düşünəcəm. B düşünün. Qol güləşi oynamısınız da, məsələn ağlıma bu dəqiqə qol güləşi gəlir. Qol güləşi pis oldu, aramızda xanım da var. Smash-a-phone oynamısınız da yəqin ki, düzdür? 3 nəfər Smash-a-phone'u oynamağı yaxşı olmur. Yəni 3 nəfər eyni vaxtınca oynayarsınız. Amma belə bir şey eləyə bilərsiniz. Yəni 1 ilə 2 oynayar. Aralarının udanla 3-cü oynayar. Düzdür? Yəni belə bir solutiondan gələ bilərik. O zaman mən deyəcəm ki, qoy A ilə B oynasın, yəni minimum onların cavabı ilə, mən bir də o cavabla C-ni müqayisə edeyim. Baxın, bu sizə bir ədəd qaytaracaq da, düzdür? Yəni A ilə B hansı minimumdur, yəni 3 ilə 5-in hansı minimumdur, onu verəcək. Həmin onu ilə artıq C-ni yoxlayaq. Başa düşdük? Bəli. Okey? Bəli. Rəşid, Rafiq aydındır. Bəli. Onda məsələn random birinə sual. Ayan, yaxşı. Atıram, bir dənə Rəfiqən gəldi, bir dənə D gəldi bura. Mən necə edeyim? İndi 4 dənə üçün nə edəyək? Mən A ilə B sinədi, sonra da udanlar bir-birinə Ay, oynasın sağ var. ol. Minimum S ilə D oynasın. Aydındır? Qarna məsələ var? Bunun maksimumu da elə, yəni makslar yazacaqsınız, ən böyüklərini çıxışa verəcək. Bu da bu qədər. Okey. Sonra maksı 3 ilə 4 dedik. Sonra gəldik 5-ə. 5 nə yalan deyim, çox da lazımlı bir function deyil. Amma biraz qiymət olaraq, yəni maraqlı bir şeydir. Deyək ki, 2 dənə dəyişənimiz var. AB, sin AB, sin AB. Məsələn, AB-yə 3 ilə 5 verək. İndi sizdən belə bir sual. Yəni, hələ ki, bu funksiyon yazılmamışam. Cout A, B yazsam, mənə nə verəcək? Yəni, ekrana verməni gözləyirik. 3-dən 5. Okey. 3-5. İndi düzdür, 3-5 verir. Amma mən bura swap yazmam. Swap-ı indi öyrənək. Swap A, B. Yenə içinə 2 dənə də yazılır, başqa yazılmır. Swap neyinir uşaqlar? A-nın qiyməti nədirsə B-yə verir. B-nin qiyməti nədirsə A-ya verir. Yəni A əvvəl 3 idi, B 5 idisə, artıq B5 A3 olacaq. Okey? Yəni indi məsələn bu kodu run eləsək, baxın, əvvəl 3-5 idi. İndi artıq yerləri dəyişir. Sanki olacaq A5, B3. Okey? İndi run eləsəm, artıq nə baş verəcək?
5 3 verəcəm. Aydındırmı? Bəli. Qarnın nəsə var? Məsələn, bunun istifadə alanları çox deyil, yəni çox yazan sifətdən istifadə edən insan yoxdur. Yəni kodların bəzi yerlərində lazım olur. Məsələn, mən öz adıma deyirəm. Məsələn, sortlamaq üçün, yəni belə bir şey yazmaq olur ki, A böyükdürsə B-dən swap A-la B-ni swap elə. Bu nə üçün, nədə istifadə olunur bu? Məsələn, 3-5 versək, yəni 3-5-dən böyük deyil deyə heç nə eləməyəcək. Amma 5-3 versək, 5-3-dən böyük deyə bunlar yerlərini dəyişib 3-5 verəcək. Aydındır? Başa düşdüyün nə şey yaradı bu? Bir cür sort anlayışı ilə keçməmiş, amma çeşidliyir, yəni azdan çoxa doğru mış kimi verir çıxışa. Swap-ı da bildik. Mən bir dənə F tapşırıqlarında nə var ona tez baxım. Next odd digit AC AD danışacaq bundan. Find number seconder, find numbers, next largest of 2, change value of expression. So value of expression'lar elə bizə bəs eləməlidir bu dərslik. Zaten başqa bir şey yoxdur onsuz da. Digitsə, deməli, sonuncu olaraq da nədən danışmalıyıq? Functionlar demək olar hələ ki bu qədər bəsdir. Yəni power, SQRT, min, max. Bir dənə də 6-cını deyək. Çox lazımlı deyil, amma bilməyimiz yaxşı olar. CBRT yazılır. Cube root-da oxunur. Yəni bildiyimiz riyaziyyatdan da bildiyimiz kök altda 3-cü dərəcədən n deməkdir. Yəni square root bilirik ki, 2-ci dərəcədən kök sayılır. Bu da biləcəyiniz kimi 3-cü dərəcədən. Yəni məsələn 27 versəz sizə 3 qaytaracaq. Aydındır? Bilməyinizdə bir problem yoxdur məncə. Bunu da bilsəz yaxşı olar. Bu belə. Bu 6 dənə funksiyadan qaranlıq nəsə var? Xeyr. Rəşid. Xeyr. Qəşəng. Və son olaraq günün dərsi. Double. Double'dan keçən dərs biraz danışdıq. Çox az danışdıq. Bir də xatırlatma eləyək. Kim könüllü olmaq istəyir? Rəşid. Rəşid, düşün ki, mən sənin sinif yoldaşınam. Amma heç nə bilmirəm, yəni nə mənada proqramlaşdırma ilə əlaqəm yoxdur. Sən gəlib deyirəm ki, Rəşid, mən double haqqında nəsə öyrənmək istəyirəm. İndi mənə double-ı nə bilirsənsə izah edin. Yəni ki, data type-lar var və float kimi məsələn bir dənə data type var. Float nədir? Float kəsr ədədlərdir. Amma onların ki o qədər çox uzun saxlama olmur. Ona görə də double var. O çox kəsr ədədlər daha uzun şəkildə saxlama olur. Aha, sonra başqa? Ondan sonra yəni daha çox şey tutur. Okey, detay hissəsinə girməyə. Tamam. Və ümumən okey. Yəni integerlə tək fərqi nədir? Kəsr ədədləri yadda saxlaya bilir. Düzdür? Bəli. Qəşəng. Malades. Double-ın dediyimiz kimi tək fərqi double x deyirəmsə bu artıq 5/2-ni, yəni mən artıq 2 kimi yox, 2/5 kimi qəbul edəcəm double-da. Biraz üstün üzəri keçəcəm də mənada. Toplamanın nə işə yaradığını bilirik, çıxmanın nə işə yaradığını bilirik, vurmanın nə işə yaradığını bilirik artıq. Yəni normalda riyaziyyatda 2 üstə gəlir ki 4 olduğu kimi, burada da 2 üstə gəlir ki double-da da vurma, bölmə, hamısı çıxma, hamısı olduğu kimi işləyir. Tək problem nədir? Faiz işarəsi uşaqlar. Kim təxmin edir faiz işarəsinin başına nə gələcək? Təxmin var. İstifadə olunur. Bir də de.
Yəni bütün həmişə böləndə 0 gələcək faizdə. Belə error verəcək. Yəni nə mənada? Faiz yazmaq istəsəz double-a, sizə error verəcək. Səbəbi də budur ki, faizin mənası nədir? Qalıq. Amma biz burada deyirik ki, bölmədə zaten, yəni bölmə işarəsində qalıq yoxdur. Yəni tam bölünür. Yəni hər şey tam gedir sonuna qədər bölməyə çalışır. Ona görə də yəni tam bölməyə çalışdığınız bir yerdə siz qalıq ala bilməzsiniz heç vaxt. Ona görə də siz 2 dənə double ədədin arasına faiz qoymağa çalışsanız, sizə error verəcək. Aydınmı? Yəni faiz işarəsi yoxdur burada. Vurma, bölmə, toplama, çıxma var. Tamam. Bu belə dediyim kimi çox overall qeyri-adi heç nə yoxdur. Bir dənə belə yazı tipləri olacaq, önəmli və salam. Nə deməkdir bu? Məsələn, riyaziyyatda həmişə bildiyimiz nöqtə rəqəmə qədər belə dəqiqliklə yuvarlaqlaşdırın ifadəsi var da. Məsələn, 5 rəqəm 5 onluğa qədər yuvarlaqlaşdırın. 5-ci rəqəmə qədər 5 rəqəm dəqiqliklə yuvarlaqlaşdırın. Bu tipli sözlərdə biz yəni necə yuvarlaqlaşdırmaq lazımdır, onu öyrənəcəyik bir dənə. O da nədir? Double x götürək. Məsələn, x olsun 0 nöqtə belə bir şey. Yəni önəmi yoxdur. Aha, mən bunu istəyirəm ki, yüzlüklərə qədər yuvarlaqlaşdırım. Uşaqlar, belə bir yazılış var. Cout fix. Ya bu biraz əzbərdir. Set precision 2. Bunu hətta istəsəz qrupa ataram. Bu nə deməkdir uşaqlar? Yəni x-i 2 rəqəm dəqiqliyindən yuvarlaqlaşdır. Baxın, run edirəm. Mənə set precision set necə yazdırdı bu? Precision yok, düz yazmış ama gördüm bit slash std bu şeyde yoktu, space'de yoktu büyük ihtimal. Zaten sattığım kodda space var, bura niye şey düşüb. Okey, baxın, 2 işarə dəqiqliyi nədir? Yəni ancaq 0-dan bu yana 2 dənə işarə ver mənə, 2 ədəd ver. Aydın, qalanını yuvarlaqlaşdırır. Məsələn, biz nə bilirik? Yəni riyaziyyatdan bilirik də, məsələn 5, 6, 7, 8, 9-dursa, həmin rəqəmin bir vahid çoxaltmaq məsələsi falan var da, düzdür? Bu onu məsələn avtomatik eləyir. Yəni məsələn deyək ki, mən bura 1 əvəzinə atıram 8 yazsaydım, mənə görəcəksiniz ki 0.44 yox, 0.45 verəcəkdi. Gördüyünüz kimi, yəni dediyim kimi, o məsələlərin hamısını eləyir. Tək önəmli olan nədir? Bir dənə bunu düzgün şəkildə yazmaqdır. Aydındır, bunu indi qrupa atarım, ya da hələ ki buraxdım. Mümkünsə hələ ki buradan götürün, olmasa da qrupa atarım. Tamam. Qalan hər bir şey, yəni yuvarlaqlaşdırmaqdan başqa qalan hər bir şey, yəni bildiyimiz riyaziyyatdır. Aydındır. Tamam. Aynen. Bir dənə də son suala baxaq, yəni bir dənə suala baxaq buna aid, sonra davam edək. Səhv eləmirəmsə axırlara qoymuşam, aha. Məsələn, belə bir suallar var. Deyir ki, bir dənə x ədədi verilir. X-in görsü düsturu hazır verilir. Deyir, y hesabla. Yəni, siz kodu yazmalısınız ki, gəlsin bunu hesablasın və y-in cavabını bizə çıxışa versin. Burada oxusaz 3 rəqəmə kimi. Thousands, minliklərə qədər o 3 rəqəm deməkdir. Görürsünüz, yəni 3 dənə rəqəm olacaq halda çıxışa versin. Yaxşı, bəs mən bu ifadəni necə şeydə yazdım, yəni burada yazdım ki, o onu düz tapsın. Gəlin yazaq tez. Sin x, yəni double x, sin x. Cavabı da double dəyətdə saxlamalıyam əlbət. Double y. Şöyle, mən bunu ən rahat yolu belə öyrədirəm uşaqlara. Bir dənə ümumi kəsrə baxın. Əvvəl kəsirin belə deyək, bir növ şeyini düşünün. Overall strukturunu düşünün. Nə mənada? Gəlin bunu kopyalaya biləcəm. Yox, çox qəribə bir hala saldı. Baxın uşaqlar. Nə demək istəyirəm, özünüz öncə başa düşəcəksiniz.
Bu kəsrin overall strukturu sanki bax belədir. Bir dənə kəsir xətti var. Ortada çıx var, bir dənə kəsir xətti var. Düzdür? Okey, yəni aşağı yuxarı buna oxşuyur. Başa düşürük bunu, nə deməkdir? Yəni üstlərində düzdür, altda, üstdə də rəqəmlər var. Yəni dəyişənlər falan var. Amma yəni sanki aşağı yuxarı belə bir şeydir. Yəni hətta bura bir dənə mötərizələr də qoyaq. Yəni sanki bax belə bir şeydir də. Burada mötərizəyə bölür. Çıxılsın, mötərizə bölünsün, mötərizə. Bunu başa düşdük. Bəli. Tamam. Bəli. Biz onsuz da bilirik ki, kəsr nə deməkdir? Elə bölmək deməkdir. Bildiyimiz bölmə deməkdir. Onda mən bunu bu şəkildə yaza bilərəm də. Çıxılsın, bölmə bölünsün. Düzdür? Belə yazmamda heç bir problem yoxdur. Hayır. Xeyr, düzdür. Rəşid, Rafiq, aydındır. Bəli. Okey. So, Bəli. və hamımız riyaziyyatdan bilirik də bu budur. Bu budur. Bu budur. Bu da budur. Düzdür? Tamam. Bəli. Vəssalam. Bəli. Gedin bunun içini doldurun. Nə mənada? Bax, mötərizə böl mötərizə. Çıx. Mötərizə böl mötərizə. İndi baxıram. Birinci mötərizəm haranı göstərir? Gəl baxıram. X kvadratı üstə gəl. 3x çıx 4. Ay ortaq məxrəc eləyim, ay nə bilim sadələşdirim kəsiri. Heç ehtiyac yoxdur. Olduğu kimi yaz. Nə? X kvadratı. X kvadratı nədir? X vur x. Üstə gəl 3x, 3 vur x, üstə gəl 4. Bu 1. Böl, alt 2x çıx 3. 2 vur x, çıx 3. Bu şəkildə bir-bir bütün mötərizələri doldururam. Vəssalam. Bu ilə də çıxışa verirəm y-i. Qutardı getdi. Aydın uşaqlar. Bəli. Vəssalam. Ay, bəzən uşaqlar durub üstümə gəlirlər. Mən bilim, ortaq məxrəc eləyən var. Biri gedir, belə yazır. Mötərizə falan heç nə qoymur. X vur x, üstə gəl 3x, üstə gəl 4. Böl 2x yazır. Mən də izah eləyə bilmirəm ki. Bax, işləm öncəliyi var tüklər demişkən. 4-ü 2-yə bölür, sonra x-a vurur, o mötərizə kimi hesablamır falan. Onun üçün belə bir VD-də ən qısa yol budur. Yəni overall bir dənə struktur qurun. Yəni bölmə, mötərizə böl mötərizə, çıx mötərizə böl mötərizə. Hə, sonra onun içini doldurun. Çox rahat olacaq. Aydındır? Vəssalam. Bu suallar, bu tipli sualların hamısı bu şəkildə yaza bilirsiniz. Aydındır? Bəli. Belə. Heç nə, indi bunu göndərəcəm. F tapşırığı. Aydındırmı? Bəli. Bəli. 6 nə